sekunda. Dəyərli qonaqlar və ekran qarşısında bizlərlə olan izləyicilər, bir il sonra hər birinizi Rəqəmsal Zirvələr tədbirində xoş gördük. Nəhayət ki, bir il sonra fərqli məkanda, lakin eyni amanda yenidən bir araya gəldik. Hədəfi zirvə olanın bugün fokusu bizdədir. Tədbirimizə qatacağınız dəyər üçün hər birinizə öncədən təşəkkür edirəm. Gəlin özümüzü bir alqışlayaq. Təşəkkür edirəm hər birinizə. İndi isə istərdim ki, səhnəyə Paşabankın idarə heyətinin üzvü, baş əməliyyatlar inzibatçısı Cəlal Orucovu dəvət edək açılış nitqi üçün. Çox vaxtınızı almaq istəmirəm, onsuz da biraz gecikirik. Sözün doğrusu biraz qəsdən elədik ki, biraz gecikək ki, sizdə də bir şərait yaratsın ki, siz bir networking eləyəsiniz, bir-birinizlə tanış olasınız. Bizim artıq yubiley 5-ci Rəqəmsal Zirvələr tədbirinə xoş gəlmisiniz. Ümid eləyirəm bu 2 gün ərzində hərəviz özünüzə nəsə maraqlı bir spikerlərlə tanış olacaqsınız və maraqlı bir məlumatları əldə edəcəksiniz. Çox sağ olun. Təşəkkür edirik Cəlal bəy. İndi isə digər spikerimizi səhnəyə dəvət etməzdən öncə istərdim ki, sizinlə qısa bir söhbət eləyək. Hər birimiz üçün müəyyən rəqəmlər vardır ki, onlar xüsusi məna daşıyır və bizim üçün çox özəldir. Bu rəqəmlər ya sevdiklərimizin xoş günlərinə, doğum günlərinə təsadüf edir və yaxud da həyatımızda imza atdığımız uğurlara təsadüf edir və yaxud da sevdiyimiz komanda yoldaşlarımızın tanış olduğumuz günlərə təsadüf edir. Bilmək istərdim ki, bəs sizin üçün hansı rəqəm, hansı mənanı kəsb edir? Çox qısa 3-4 cavab olmaq istərdim zaldan. Cavablar varmı? Mikrofondan yaxınlaşaq. Çox gözəl. Başqa cavablar varmı? Çox gözəl. Onda istərdim ki, sizi çox intizarda saxlamayım. Bu sualın cavabını öyrənmək üçün səhnəyə Paşabankın Texnologiyalar blokunun baş direktoru Vüsal Xəlilova dəvət edək. Çox sağ olun. Hər birinizi bir daha salamlayıram. Həm xoşdur bir sıra həm tanış simaları görmək, həm yeni simaları görmək. Bu 5 rəqəminə gəldikdə bu bir neçə fərqli fikirlər oldu. KPI-də 5, məktəbdə 5. Bizim üçün bu Cəlal müəllim qeyd elədiyi kimi 5-ci tədbirdir, hansın ki biz 5 il öncə başlamışdıq və ildən ilə davam edirik. İstəyərdim çox qısaca xatırlayım, biz nə üçün bunu başlamışdıq və nə üçün davam edirik. 2018-ci ildə biz Digital Transformation layihəsini həyata keçirərkən ən böyük problemlərdən biri o idi ki, bir sıra yeni texnologiyalar və yeni yanaşmalar ölkədə populyar deyildi. Və biz də bu, belə deyək, lokomotivin önündə olduğu üçün, bu transformasiyanı həyata keçirdiyimiz üçün bir öhdəlik özümüzdə hiss edirdik ki, özümüz öyrəndiyimizi paylaşaq və dünyada olan yenilikləri ölkəmizə gətirək və ölkədəki icma ilə paylaşaq. Və ilk yadımdadır mənim DevOps Days tədbiri 5 il öncə ADA Universitetində keçirildi. Həmin o gün hava kəskin şəkildə dəyişmişdi və biz başlayırdıq hərdəsə 20 nəfərlə və fikirləşirdik ki, artıq tədbir fail oldu. Amma nəticədə biz çox gözəl bir icma yaratdıq. Hansı ki, icma vasitəsilə biz həm o məlumatların paylaşmasını əldə elədik. Mən indi istəyəcəm bu suallardan birini indi sizə verim. Zalda neçə nəfər adam var, hansı ki, Kubernetesin nə olduğunu bilir? Demək olar ki, zalın 85-90% bilir. Vaxtı ilə biz bu sualı verəndə 4 dənə əl var idi 35-40 nəfərdən. Və bu populyarlaşmaqda bizim də kiçik də olsa bir rolumuz var və bu bizi çox sevindirir. İkinci məsələ hansını ki, diqqətinizə çatdırmaq istəyirdim, bu icmadır. Cəlal müəllim də qeyd elədi ki, biz bir imkan yaratdıq ki, networking getsin. Ən vacib olan şey öyrənməkdir. Və biz o yeni texnologiyaları bura gətirəndə fikrimiz o idi ki, Azərbaycanda istedadlı insanlar çoxdur, sadəcə olaraq istiqamət vermək lazımdır. Bu istiqaməti fərqli
deyək, mənbələrdən biz ala bilərik, amma ən yaxşı istiqamət verən icmadır. Bizim ətrafımızda olan insanlar nə haqqda fikirləşirsə, bizim də fikirləşməyimizə o təsir göstərir. Ona görə ən böyük xahişim olacaq ki, bugün bu icmada olduğunuzdan dəyərlənin, insanlarla münasibət qurun, spikerlərlə, kimi harda tapa bilsəz, öz biliyinizi zənginləşdirin və bildiyinizi paylaşın ki, bu icmanı biz daha da genişləndirək və ayrıca həm təşkilatçılara çox minnətdarlığımı bildirmək istəyirəm. Bilirəm ki, çox əziyyət çəkdik bu qısa zamanda tədbiri keçirilməsi üçün. Bir də spikerlərə çox sağ ol demək istəyirəm. Çünki onların elədiyi həm bizim üçün, həm icma üçün, həm də ölkəmiz üçün çox vacibdir. Çox sağ olun. Təşəkkür edirik Vüsal bəy. Bəli, Vüsal bəyin də qeyd etdiyi kimi, artıq 5 ildir ki, DevOps adı və son 3 ildir ki, Rəqəmsal Zirvələr adı bizləri fərqli ölkələrdən, fərqli sahələrdən bir araya toplayır. İndi isə istərdim ki, tədbirimizin ilk spikerini səhnəyə dəvət edim. Səhnəyə dəvət edirəm Shift şirkətində texnologiya blokunun baş direktoru Eldar Averdi. Years ago, even one of my projects back in a company called Azercell, which you all know, we're building a lot of systems and a lot of projects. One of them was payment system. The payment system for POS machines, for POS terminals. As you'd imagine, the rule we had at that time, you build it, you support it. There is no other options. There's no operations teams, there is no DevOps, there is no SREs at that time. When I had my education back in Sweden, Stockholm, we started to learn a lot about reliability. We started to learn a lot about what Google have done. And they pioneered SRE framework back in 2000s. And we started to think about how we can apply the same concept here in Australia, in Azerbaijan. How we can apply the same concept in our day-to-day work, especially in payment systems. Over time, when we moved to called Whole House, which is back in I was very surprised to see that it was exactly the same. You build it, you support it. And we built very complex systems. We built systems for Toyota manufactured car. We built systems for supply chain automation for Toyota cars. As you imagine, the cars goes and you have to build robotics.
exactly the same issues. You build it, you support it. Over time, DevOps came through. Over time, we start to implement things like SRE and reliability, and things start to change. Things start to apply in a different manner. So how we build reliable systems? How we build systems that we all can trust? I'll give you a bit of concept about SRE and DevOps. Back in the day, SRE was supposed to be known as something separate, something different. But in a nutshell, SRE have its own roots from DevOps. Reliability coming from DevOps, and they all merge together. It's not a different thing. And some concepts you would imagine is exactly the same. You think about DevOps when you apply silos. It means you need to break silos between developer and operations team. In a similar way, you apply how you can break silos between developer and operations team, but using metrics. How you can share ownership between developer and operations team. In DevOps, you can say how I can have fast releases, so I can deploy my features faster, so I can go to the market faster. Where here, in SRE, you say, yeah, you go fast, but make sure your system is reliable. Make sure you don't break a system. The roots are very similar. So SRE gets roots from DevOps, and they combine in tandem, and then create an approach for us to develop fast but reliable systems. So basics about SRE and fundamentals. You probably heard of things like SLOs, SLIs, and SLAs. They're quite different words, but it's a very interesting point to make sure we define them upfront, because I'm going to use these words a lot in this presentation. You start with SLA. SLA been here for a long time. You think about promise between business and our customers. And it could be anything. It could be how fast the payments, how reliable the systems, how fast we log in, and et cetera, et cetera. You think about SLOs. This is a subject and objective the business sets in order to make sure that we deliver the reliable systems. Of course, some can be saying ambition things that all payments need to be 100%, all logins need to be 100%, but in reality, it doesn't work that way. In reality, it's all operating complex systems, and there's always some error budget. That's where SLO apply. What's our error budget? So if our promise to the customer is 100%, and stakeholders and the business can agree our error budget could be 0.5%. And that's where SLO sets the standards for technology team. SLI stands for indicators and metrics. How you measure your SLOs. It could be your latency, it could be your speed, it could be your error budget, success criteria, number of errors, and so on. You think about SRE, the one thing about SRE, it came from big corporates back then. It came from Google, and Facebook applies straight away after Google, and they're all using different models. Unfortunately, you can see the bottom line here, but basically there are the most prominent and most important SRE from Google and Facebook. They all come back saying you're required to build a team for it. So it's not just about the principles, it's about the team. It says, whenever you build a team, you need to build a separate capabilities for SRE. And that comes back as your reliability engineers. The new role came through, a SRE engineer role, a reliability role, a role which makes sure that the system is measured, the system is operating, and it's reliable. And one approach Facebook took, which you can see in the first box here, they built a separate SRE team, which very much was an enabler and a bridge between operations team and developer team. A few others applied a different model. They embedded SRE engineers within the team itself, within the squad itself. That's a separate model. It's called embedded model. But the issues with all the approaches here, that every time when you build a SRE framework, you have to increase your budget. You have to build the new roles, you have to hire people, and it's really hard sometimes to find a good SRE engineer. The approach I'm going to share with you is how to build SRE in a smaller teams, in an agile way, with less budget, without going through complex process. The approach we take in a Shift, as was presented, I am a Chief Technology Officer at Shift, so we have roughly 70 plus engineers
in my team, which is a mix of engineers and quality support engineers too. What we have done, we applied SRE principle as an embedded cultural change across whole teams. And that's what's quite unique, because we apply that without hiring a new people, without creating a new SRE team. So today I'm going to share with you a blueprint which you can take in any of your organizations, and you can apply the same framework without going into big budget, without going to hire new people. It's about how you apply the cultural change, how you change the way how engineers think, the way how they interact, and the way how they develop systems. 6 principles, 6 stages. I'm going to unpack them one on one. All right, the first principle, alignment. This is very, very important. This is probably the most critical stage of how you implement SRE framework in a smaller agile environments. Alignment with the business. If there is no alignment, SRE is going to fail, I guarantee you. The SRE framework and reliability should be supported and should be enabled by the business itself. In the way that we think about that, you create the business context. You build a business context around SRE. What's a fail scenario? The fail scenario when SRE considers a business as something technology have to do, or something technology trying to implement some new shiny thing, which is wrong. It's going to fail. The step number 1, align to business context and build your advocates. So an example could be, imagine an organization when you probably have some unhappy stakeholders. For example, the payments not stable, or we can see probably this login never works, it fails, or it's too slow. The key principle of it, use the stakeholders and convert them to advocates, making sure you approach them and saying how to build reliable systems, how to build reliable payment, how to make sure our login always fast and successful. That's critical. That's very important, to make sure you align your stakeholders with your objective. The next is about how you align your objective with the business goals. At Shift, for example, we were planning to go to 5 billion over next year. It's already a few billions revenue, becoming 5 billion next year. How we align this growth? This is massive growth for the business. And reliability is a key important factor for it. Sometimes businesses think about, okay, let's build the new shiny thing, and the all investment goes to shiny thing, but they forget it's about how reliable your system. Make sure you don't lose your trust. Don't lose your trust with your customers. So get your alignments, get your executive aligned with the strategy before any first steps. The next one, identification. This is another second part. Now, okay, let's say everyone is aligned. The business accepts and agrees the strategy. Fine, okay, let's go implement. We support you. We want to have reliable systems. And we're going to invest into it if we need to. We invest our time and we invest our budget. Next, identification. Where you start, how you identify, how you build SLOs, where you start. The key point here, it's about what type of SLOs are there. Do you think about SLOs? Normally it's about availability, right? Okay. It's about making sure your system is fast. So latency comes to picture. Yep. Error as well. So whenever I do payment, whenever I do transaction, make sure there's no payment fails. Okay. We talk about security and so on. This is typical SLOs. They're all great. They're all so advanced. But they all fail if they're not aligned with their business context. Imagine talking to stakeholders saying, my service X should be available. Great. What does it mean for me as a business? How it helps my customers? And the way how I approach the shift, and this is a key important point here as well, build SLOs based on customer journeys. And I'm going to unpack a little bit more about it. I'll give you an example, a case study. Let's say this is a typical registration. This is our typical registration on Shift. Very much about how to make sure our customers digitally can register so that we don't need to serve them online via phone call, etc. 4 steps form for the businesses. They provide their business names, they provide a mobile verification number, and they verify their identity. They have driver license verifications, make sure they also belong to the same business. Simple form, 1 register button.
Question now, what's the problem statement here? The problem statement here that the customers, time to time they drop. They cannot register. Time to time we're having issues. Time to time we're having phone calls coming to our support saying, I can't register. And we realize it's about 20% of customers that can't register for multiple reasons. And it's not one reason, it's multiple reasons. Sometimes it's error, sometimes it's connectivity to services, sometimes it's a user error as well, because user can do something wrong too. How you build SLOs for it? It's a complex systems. This system has more than 8 services underneath. So one button, one click, register. It has 8 services here. So for example, what are the services here? We think about business verification. So whenever we type the business name, we need to verify the business name. We need to type a driver license. We connect to Australian GovID. It is the government service. And with GovID, we verify, make sure that's a valid driver license, not expired. And the person who behind the keyboard is a real, actual person. It has registrations with a fraud, make sure that there is no person behind the fraud. We have fraud services, and so on and so on. I wouldn't go through all the services, but you get the gist. It's about one button, one form, the complex system. How you apply SLOs here? Interesting story. So we had a chapter lead, his name is Paul, at Shift. His approach was great. So we have here multiple services. Now, how to make sure they're reliable? As an engineer, I'm going to measure the pass rate of ID verification service. So every time when customer provides driver license number, right, it verifies with service. If there's error, I count as error. If it's not error, then success. Great idea, right? But you think through that, that's a bad idea, really bad idea. And why? When he started to measure ID verification service, he came back saying, you know what, actually, my SLO is met. I am 99.95 success rate. Great. But have customers complaining behind the keyboard. What's wrong? The approach is wrong. The approach is wrong because the approach was taken based on the services, but in a combination, it's not the customer experience. It's not the customer journey. What's important, when the customer clicks on the register button, they need to pass the next stage. It's not about your verification service, API success is to run it okay. It's about the customer experience. So bad examples, latency, bad example. Who cares about your service comes back with 800 milliseconds if we have customers can't register? Or ID verification success rate 99.95. The right approach here, which really advise to take when you're going to implement your SRE framework, it's measure based on customer experience. And the approach you can take here, which is a good SLO, you combine them, and it's called composite SLO, which combination of all services, which inclining to the customer experience. So in a nutshell, in a simple words, when you click register, if customer goes to next screen, that's success. If it didn't go next screen, that's a failure. And it combines all underlying services, not independently, but all together. That comes back to customer experience. That's the key focus. Our team struggled a lot at the beginning because they really applied what they learned in Google Books. It's about measure latency, measurability. It's wrong. Don't forget about customer experience. Don't forget about business context. Next stage, calibration. Let's say we identified SLOs, and the way how I identify SLOs, you sit with the stakeholders, you sit with the business, and you align with them what's most important from a customer experience point of view. It could be anything. Depends on the business model, depends on the business nature itself. It could be registration, simple one, could be login, could be payments, could be login to my bank account, could be transfer, could be anything. You define them with your stakeholders. It's not engineering job to do it by themselves. It's about them and stakeholder alignment together, what's most important for the business and what's critical. The next step, we apply, it's called prioritization. Based on definition of SLOs, some of them are very critical. Some of them are not. For example, if you think about the bank, if I want to make a payment, that's critical. SLO should be very high. If I'm a bank, I'm going to make or review my statements, look into my transaction statements, download a PDF or any form, it's probably not as critical, it's probably mid. And you can probably start to judge
which one is high customer impact, which is mid, which is low customer impact. Based on that, you create a definition of SLOs with the impact. Measurement. This is another point there of how we measure SLOs. There are multiple tools. There is a way how you approach it. You can start, the problem is the secret sauce here, you don't need to have any system to start. When we started, we didn't have any systems. And we can talk about tools as well a bit. But when you start, you can use a simple, even an Excel form. You can put your all SLOs, and you can measure the base, where is the base, what's the base metrics, what's the current state. And then on top, you can apply, okay, this is my base, this is my SLOs. This is how I would like to see my customer experience being impacted. If you do have tools, great. There are tools available in the market. I can mention a few. For example, Dynatrace. It's a pretty powerful tool. It measures not only on infrastructure level, on CPU level, or on memory level. It also can create a cool concept called synthetics. Synthetics, it's when you synthesize customer experience. It's when you make machine to mimic customer experience. It's very powerful because it can also measure not only on infrastructure level, but on service level. A few others like Datadog, you probably heard of Datadog, very powerful tool as well. But it doesn't matter. It doesn't matter which tool to use. They're all great. It's about start, measure it, tools you have today. Don't create a budget. I need a budget of $500,000 because I don't have to. You don't. You just create Excel spreadsheet, you put the current base metrics, and you create agreement with your stakeholders. Execution. Once they're all measured, and you do have your measurement defined in place, next about execution. How you convert and which SLO is most important for you to run. Because some of them will be low priority, some will be high priority. How do you create a program of work for it? How you combine and merge that into your day-to-day operation business? Imagine you have a team of developers and they have projects, have deadlines. How you embed that into day-to-day work. The approach we took with Shift, we applied and we agreed with stakeholders that at the beginning we're going to take about 20-30% of dev time teams to create first set of framework and to fix the most important critical bugs and issues in the system. We come back with a concept called SLO card. Very simple concept, you can see it on the screen. It pretty much defines what's your SLO, what's your definition, what's your current state at this stage, where's the desired state, where you want to go, which team takes SLO, because a different team, different squads, they own different parts of the system. Especially big organization, you have multiple teams. This team is looking after X service, this team looks after another product. How we can apply it in a way that it's visible and prioritized. There are two concepts there. The concept number one, it's about known issues. So the issues that people already know. Means we made investigation, we create a jury ticket for it, and we start execution. And we prioritize based on two metrics. The impact, how big is the impact of this change? And the second one is about size and cost of it. Obviously, it's about, if it's a small impact, large cost, you probably don't do it first. When you prioritize based on these metrics. The next stage there, it's about unknown unknowns. So if you start from scratch, you may know, okay, my SLO is very low, but I don't know why. What did we create? Investigation metrics. You create a support for developers to get the time to investigate, understand what's the problem. As a part of investigation, they come back and say, we found a problem, it's a bug in the system, or it's a service issue here, or it's another problem there, and they prioritize and they map it for a SLO card. Based on that, together with stakeholders, we're making a decision. We're saying, number one priority, X, number two is X, based on cost and impact. Very simple process, works very well. And you think about, if you have 50 SLOs, 100 SLOs, have 100 SLO cards for each of them, because it means every SLO will have their own focus. And that's how we drive it, drives the development team. Governance, that's another one. The stage of governance, it's quite important because it talks about how you make sure the progress of SLO is visible, not only within the team, but also to the whole business. You think about the team first, obviously you embed this practice
into your team. You embed this practice into daily operation work. Part of stand-ups, you think about SLOs, you talk about them, you show back metrics in front of the team, how we are going, where's the issues. You think about technology-wide SLOs, create a governance for tech-wise. All squads coming together and they share their prioritizations, their focus, because time to time they're independent. One team SLO really much depend on another team SLO, and it's quite typical and it's fine. For example, we may have a service which is responsible for payments. One team looks at the payments and they have another service responsible for mobile app, but mobile app using service from payments. It's typical to have dependencies in between. Having technology all hands-on will help you to solve this connection between two teams, make sure they are aligned, and make sure that you have a right dependency solved between the teams. On executive level, how it creates visibility to executives about SLOs. For them, it's important to know the areas and subjects are covered and the investment we took from a business point of view and the customer satisfaction rate is quite high. We come back with a SLO executive dashboard. You think about that on the right side. It's about the areas. An area could be anything. Area could be a product for deposit, a product for lending. Apply the same for retail, apply the same for telco. It doesn't matter. You always can have split by areas. For example, SMS area or GSM area. Depends on your business model. And what you do, you measure your combination of SLOs and you put them into metrics to see how we're progressing. What's the trend line? Is it investment paying back or it's not? Do we need to do more or we need to do less? Quite important for executive to understand what's the overall picture of SLOs. Look, probably the last slide, but it's quite important last slide. It talks about what's the most critical part of SRM framework. The most critical part in any SRM framework is about cultural change. And cultural change, not just in business, cultural change, especially in engineering mindset. Because imagine you don't have a separate function, you don't have a separate engineers, but you still want to apply cultural change. You need to apply the ownership, making sure that engineers on your team, they take ownership of it. What's success look like? If, for example, we come back with 50 SLOs and one team owns 10 SLOs, if these SLOs don't change, if they don't evolve, if they don't adapt, that's a fail as well. Because you can imagine that SLOs need to be created by the teams themselves as we go. The more they get a concept, the more SLO will come back themselves. They'll come back, oh, that's a great idea. Let's go back to stakeholders, align with them. How important is it to measure? And that's the key of success. When your team start to pollute and create more SLOs themselves, it's about the ownership. And probably the last bit as well, when you have DevOps engineers or DevOps practices applied to your business model, and you deploy fast, and you deploy in small chunks, and you have your time to market, how you apply SRE into it, it's again critical part. It needs to be embedded to SDLC lifecycle. It's a software development lifecycle. So whenever I build something, I'll make sure I measure it as well. So I make sure my engineers, they look into SLO lens to everything they build, as long as they produce the right outcome. That's pretty much from me. Thank you very much. Suppose questions, or we keep questions till the end? Questions? Okay. Any questions? Çox sağ ol prezentasiyaya görə. Mən Azərbaycanca verim sualı. Executive dashboard hissəsində fraction idi orada. O haqqda biraz məlumat verə bilərsiniz? Nə idi orada o fractionlar, left side, right side? Executive dashboard? Yeah. Deməli sizdə biznesdə arealar var. Biz necə elədik shiftdə? Biz areaları böldük segmentə görə. Məsələn, bizdə product var, business lending product. Business lending product oldu bir area. Business lending product area, it's about how we can give you businesses
loans and lending businesses, right? Or, for example, a new business comes in, they want to get 2 million loans. And this all function itself. So it's not a department, it's not a technology department. It's a domain, right? And then you apply your SLOs, combination of SLOs. It could be 1, could be 50, depends on your SLO structure. You apply your structure into your domain. Because business don't think about squads. They don't operate that angle. They don't think about services. They think about domain, because the domain brings revenue back to the customers. And if domain struggles, they see the impact, because they can correlate if that revenue goes down, that potentially because of impact of reliability. Okay, so in terms of the figures for executive, it's a kind of number of customer journeys in this domain, which has issues. Ratio of overall domains and domains issues. Yeah. And one more question. I think in our reality, it's a bit hard for business to say what kind of SLOs you need. So it's pretty technical. And even your examples, it requires deep technological knowledge to gather it. So am I right when I assume that business should say these domains, but technology teams should define these SLOs? Very good question. Technology team experts in domain, 100%. They're aware how a system interacts and what type of services there and what's the complexity behind the architecture, 100%. But the business should be a driver coming from customer experience. So the example I gave back, ID verification. For business, they don't mind how many services you have there. What's important for them is that everyone can online register. So you don't have phone calls, you don't have drop-offs, your conversion rate is high. And they come back and saying, this area journey, the customer journey of registration is really important for me, it's high critical, and I expect 98% that should pass it. I'm okay with 2% going to my call center, but 90% should pass digitally. And that's my asset. If you don't have this asset, it means I have to serve customers by phone call, by emails, and it's very slow and non-competitive. So business comes back with the journeys. That's a step one. And journey could be anything. Another journey could be, I'm going to my online banking, I'm making a payment to anyone, third party. It's another journey. Customer making a payment. What engineering team is doing, they look into the customer experiences and they break down into services, and they come back with SLIs and saying, based on customer experience, I think this is 6 SLIs we can apply to meet your SLI criteria. Sizi And çox that's zəif how you eşidirəm. operate, based on business criteria first, not Belə yaxşıdır, engineering side. prezentasiya Come lazım. back from engineering side, it's going to be wrong SLOs because Prezentasiya they yaxşıdır, start to measure görsənir. things that's not important for the business. Prezentasiyanı görsənir, qayıdın Thank you. kameramızı zəhmət. Ha, Eldar, çox sağ ol prezentasiyaya görə. Bir sual verim. Deyək ki, hər hansı, indi yəqin ki, testdə də olur, bu sistem dizayn dəyişilməsi, hansısa komanda bir develop eləyir və bir müddətdən sonra hər hansı səbəbə görə qərar verməlidir ki, burada load artıb, sistem dizayn dəyişməlidir. Bu qərarlar komandaların özləri ownership eləyir, ya deyək ki, sizdə SRE team push eləyir ki, artıq istiqamət doğru deyil, deyək ki, error rate artır, SLO aşağı düşür və s. Burada nəsə sistem dizayn dəyişilməlidir. Bu culture deyək, yoxsa bu quality assurance necə baş verir? Very good question, and it's a very complex one. Because you're right, once you got your SRE in place, how to make sure you don't stop machine, you don't stop developers to continue, you don't become slow. Because if you think about SRE, you don't want to have a red tape. You don't want to say, okay, doesn't pass this, then you can't implement a new service. Look, the key factor of it, and I mentioned before as well, it's about cultural change, it's about ownership. And it takes time. At Shift, it took about 7 months to get it right. It's all started first with a project. It was a project, it was a program work, we got executive alignment, we got people and teams aligned to it. But it feels like developers look into it as a task. It's a project, I finish it, and I don't really care anymore, which is a problem. The most important, which you drive it, is about your governance. It means make sure that not only team on top of SRE, SLOs themselves, but also whole technology across it. So as you go, you will feel that especially leads, team leads, chapter leads, your tech leads, they start to get a concept. And they start to enjoy it and start to like it. When you start to like it, it
comes back with a concept of ownership. And when it's embedded to the ownership, we come back with a new service, or new design, or new architecture. There are things to that. Am I going to break my SLO or not? So this is a key point. It's about not red taping, it's about cultural change. You just need time for it. And the key, and how you go about it, it's a constant education and constant work with it. So don't think about like a project. It's a practice. Does it make sense? Thank you very much. Very good question. Məsələn, bir dənə timimiz var. Bu tim üçün SLO qururuq. Bu SLO məsələn Q boyu və yaxud da il boyu low səviyyədədir. Məsələn, səbəb nədir? Third partylərdən dependencyləri var. Məsələn, payment squad deyə və yaxud da team deyə. Onu necə high level'a qaldırmaq olar? Çünki sonda nəticədə bir şey var. KPI falan məsələləri var. Bunu necə qaldırmaq olar? Third party, Dependence. third party yoksa başka business'te? Third party dependencies, for example, I don't know, Herb or something else, Golden Pay, right? Yeah. Okay, got it. If I'm looking as executive, let's say you executive this business, you're not engineer, you're executive. How you think through that, and that's how you apply your mindset. You think about that. Okay, I have a vendor, and this vendor, they need to provide your SLA, right? Your contractual agreement between your business and that business. That's norm when you create a contract. You say, I expect your service to be at 99.95%. Right? So you have two lenses here. First lens is about legal agreement with them. So if your vendor is a dependency for your team and they don't meet these SLAs, it needs to be escalated. Escalated on business and executive level, saying this provider doesn't meet our SLAs and we're struggling because of this. Because you can't do much, right? You can't go there and change the code. You have to make sure that they apply same practice from their side. That's one, legal side. If it doesn't work, there's option number two, which means you can distribute it if it's possible. So I don't know if you can have a second vendor who can provide same services, which means you have two. Then you can choose and swap between them. If one service degrades, you can swap to another service. Does it make sense? Yes. Okay. But the complexity is there is that you don't control it, you don't own it. So you have one or two options here, legal or distribution. Thank you. Hello, thank you for your presentation. I would like to ask, do you speak about a challenge you faced during production, and which challenge have you faced, and about this topic? Can you speak? About SRE or when you implemented or? Generally, your challenge, what error which you handled, unexpected challenge which you faced. Okay. Let me think. If I apply challenges in terms of, okay, maybe another question to ask, why we started reliability topic first. It started 2 years ago. It was very successful in the first 7 months. And it's now, the machine works very well. We now met 100% of all SLOs across the budget rate. There is no SLOs going below. But when it started, we struggled with our growth of the business. So in other words, you think about the business, it grows. At the point of initial, you don't really worry about much about being reliable because you have customer base is small, and you think about how can grow the business fast. And it's about new initiative, new projects, come back with new products. And that's where the effort of the business goes. As the business starts to grow, the reliability really hit the business. So for example, if 10% of customers cannot register online, simple example, that's a drop in revenue, quite significant drop, right? Because it means that they will be slower, it means that they have to go to another business to competitor and so on. So we had issues with reliability, and every business at that stage, they have issues with reliability. Our issues was coming on payment side, our issues coming on lending side, even registration side, we had problems. Some SLOs was 70%, some SLOs was 85%, but had problems. That's why we started, initiated this project, make sure we uplift the whole technology. There was a lot of also concerns coming from customers saying, this is not reliable. So that's why we started the challenge. We applied this framework. Now, what challenges we met when we applied this framework, and what was the biggest
most complicated part of it. I think the questions that have been asked here, it's about cultural change was most complex. Because systems, we know systems, we just need to be time to fix it. So getting budget, getting time from business, it was fine because we had problems. Tooling is okay as well. There are multiple tools. But the issue is about how you embed it into the culture, how you embed it into engineering mindset. So if you continue run it as a task in which we started, it's a task and a project. By the time people start to deplete and they start not to worry about it as much as they had at the beginning. So 5 months later, everyone's saying, great, I made my SLOs, I met my criteria, and they start thinking about it. 4 months later, I have another problem. Something else dropped, a new system designed or something new came in. So unless you really fix the culture in the engineering side, it's a big word, but you think about ownership. So if developers, we have developers in a team, 5 devs in one squad, for example, they all know their SLOs. If you call them today, they can tell you what's the SLO for all the services. And they love it. They love it because they got attention from technology, from business, when you think about that. So it's not about let's deliver a new shiny thing to production, make sure our things are reliable. That's probably the biggest challenge. Dəyərli qonaqlar, bu bizim sonuncu sualımız olacaq hazırki sessiyada. Eldar bəy bugün bizimlə olacaq. Çay, kofe fasiləsində Eldar bəy yaxınlaşıb, əgər əlavə suallarınız varsa təqdim edə bilərsiniz. Eldar bəy, çox sağ olun çıxışınız üçün. İndi isə istərdim ki, digər spikerimizi mən səhnəyə dəvət edim. Digər spikerimiz Data Robot şirkətinin texnologiya rəhbəri Fəqani Hacızadə olacaq. Lakin Fəqani bəy onlayn qoşulacaq bizə. İndi isə ekranlarda Fəqani bəyi dinləyəcək. Salam, ümidvaram normal işləyə bilirəm. Əgər bilmirəmsə, yoxlayaq. Tamam, səsin gəldiyini bildirdilər. Məncə başlaya bilərəm. Hamınızı xoş gördük. Öncə məni dəvət etdiyiniz üçün təşəkkür edirəm, xüsusən Rəşad bəyə. Mən Fəqani Hacızadə, hal-hazırda Almaniyanın Nürnberg şəhərində yaşayıram və remote olaraq sizə qoşuluram. Bugün biz danışacağıq. Bugün biz danışacağıq Kubernetes platformasının qurulması və idarə edilməsinin real dünya nümunəsindən. Özüm haqqında qısa məlumat. Mən hazırda Data Robot şirkətində engineering manager olaraq çalışıram. Platform engineering komandasının lideriyəm. Dediyim kimi Almaniyanın Nürnberg şəhərində yaşayıram.
Azərbaycanda Azərbaycan Python Users Community və Cloud and Serverless Community-də aktiv şəkildə iştirak edirəm. Həmçinin yaşadığım şəhərdə Women Tech Makers Nürnberg adlı bir lokal qrupun co-organizer olaraq aktiv iştirak edirəm. Biraz remote qoşulduğum üçün hər şeyi dəqiqləşdirməli oluram. Başlamışdan qabağına görə. Prezentasiya görsənmir dedilər. Baxaq, indi görsənəcəyimi bir cəsəmlə. Tamam. Belə görsənir, bu şəkildə idarə etmək olacam. Üzrlü sayın. Mən öncə bir neçə sualla başlamaq istəyirəm. Bizə bəzi şeyləri xatırlatmaq üçün. Biz niyə kod yazırıq? Bizim niyə yüksək səviyyəli high-level proqramlaşma dillərinə ehtiyacımız var? Və bizim niyə Kubernetes-ə ehtiyacımız var? Bizim bütün bunlara niyə ehtiyacımız var? Çünki biz problem həll etməyə çalışırıq. Məsələn, nə kimi problemlər? Biz onlayn şəkildə pizza sifariş vermək istəyirik. Biz onlayn banking etmək istəyirik. Məsələn, bir saniyə. Problemləri. Məsələn, Paşabank. Mən bu şəkli sadəcə Paşabankın web saytından göstərdim. Paşabankda nə etməyə çalışırıq? Mən də vaxt ikən Paşabankın üzvü olmuşam 9 ay müddətinə. Biz banking platforması verməyə çalışırıq. Online banking təklif edirik, müştərilərdən əldə etdiyimiz datalar sayəsində daha yaxşı xidmət verməyə çalışırıq və s. və ilə axır. Eyni formada bütün yazdığımız kodlar, Kubernetesin var olması, microservice arxitekturalara keçməyimiz, bu gün SRE-dən, CI/CD-dən və digər mövzulardan danışmağımızın hamısının səbəbi bizim insanların qarşısında olan bəzi problemləri kodla həll etməyə çalışmağımızdır, kompüter sistemlərində həll etməyə çalışmağımızdır. Və 2004-cü ildə Mark Burgers adlı bir şəxs promise teorini, kompüter informasiya sistemlərində promise teorini irəli sürür. Bu nə deməkdir? İnformasiya sistemləri kompleksləşdikcə, kompüter elmləri sahəsində yeni texnologiyalar artdıqca və həmçinin komandaların strukturları mürəkkəbləşdikcə biz daha aydın şəkildə bir-birimizlə əlaqə qurmaq üçün promise teoriyadan istifadə edə biləcəyimizi iddia edir. Bu da deməkdir, biz bir-birimizə sözlər verə bilərik. Həm bunu kod yazarkən nəzərə ala bilərik, həm də kod proqramlaşma strukturu qurarkən. Mən buna Kelsey Hightower'ın Kubernetes yanaşması da belədir, belə izah edir. Mən bunu bizə xatırladacağım qısaca. Ətraflı maraqlananlar Kubernetes'in YouTube'da dokumentari seriyası var. Official, onlara baxa bilərlər. Orada belə bir məqam var. Deyilir ki, Kubernetes promise teoriya əsasında qurulmuş bir şeydir. Bu nə deməkdir? Yəni, Kubernetes sizə deyir ki, siz öz application'ınızı package edib, hər hansı bir formada CI/CD ilə, GitOps-la və ya manual şəkildə deploy etsəniz, Kubernetes nə baş verirsə versin arxa planda, nodlardan bəziləri crash olsun və ya hansı servis available olmasın və ya hansı problem yaransın, bütün bunlara rəğmən Kubernetes nə olursa olsun, sizin servisinizi, sizin application'ınızı ayaq üstə tutmağa və davamlı run etməyə bir söz verir, bir promise edir. Bütün bu Kubernetes bunun əsasında qurulmuş bir şeydir. Məsələn, bizdə controllerlər var, schedulerlər var və s. və ilə axır və platform mühəndisləri və ya SRE mühəndisləri və ya cloud engineerlər bunu fərqli rollar adlandıra bilərsiniz. Bunlar da bu sistemi ayaq üstə saxlamağa çalışır. Bütün bunun səbəbi nədir? Biz developerların produktivliyini artırmağa çalışırıq və istəyirik ki, sadəcə olaraq abstraksiya levelində biraz infrastrukturu daha da abstraktlaşdıraq və developerlar kod yazıb rahat şəkildə deploy edə bilsin və qalanı haqqında düşünməsinlər. Məsələn, buna Kelsey Hightower həmçinin poçt göndərilmə sistemini nümunə gətirir. Məsələn, siz bir yerə poçt göndərmək istədikdə, məktub göndərmək istədikdə, siz bilmirsiniz arxa planda nə baş verir, məktublar necə gedir, maşın xarab mı olacaq, təyyarəmi gecikəcək və s. və ilə axır. Ancaq sizə məlum olan bir şey var. Sizin məktubunuz 3 gün ərzində gedib ünvana çatacaq. Kubernetes eyni şeyi edir. Siz application'ınızı package edirsiniz, hansı portu istəyirsiniz, hansı load balancer istəyirsiniz və s.
qeyd edirsiniz və daha sonra bu işləyir. Ən azından Kubernetes bunun işləməsi üçün əlindən gələni edir. Bizim bugünə kimi ənənəvi olaraq gördüyümüz şey nümunələrin bir çoxu konteyner idarə edilməsi üçün Kubernetesdir. Buna container orchestration da deyilir. Bu bizim gördüyümüz bu sxemadır. Yəni kubeAPI server, kubescheduler və s. kimi Kubernetes komponentləri sizin deploy etdiyiniz podları, konteynerləri sizin deploy etdiyiniz, sizin təqdim etdiyiniz spesifikasiyalar əsasında ayaq üstə tutmağa çalışır. Ancaq bu 3 il, 5 il əvvəl Kubernetes ilk yazılanda bunun üçün nəzərdə tutulsa da, Kubernetes artıq biraz istiqamətini dəyişir. Kubernetes artıq bir növ platformalar üçün unikal bir şey olmağa doğru gedir. Bu nə deməkdir? State Manager və Control Plane üçün Kubernetes. Mən bugün ənənəvi Container Orchestration'a yox, State Manager və Control Plane üçün Kubernetes'e fokuslanacağım və bir neçə nümunələr göstərməyə çalışacağım. Bu nə deməkdir? Kubernetesin içərisində həm də nə var? etcd var. Yəni bizim bütün deploy etdiyimiz servislərin state'ini saxlaya bilir. Və bir çox kontrollara əgər eşitmişsinizsə AWS Kubernetes Controllers və ya Crossplane və ya VMware, Tanzu kimi sistemlər Kubernetesin içərisində işlədikdə bizə imkan verir ki, biz istədiyimiz resursu YAML fayl olaraq spesify edək, define edək nə istədiyimizi və həmçinin Kubernetes gedib digər resursları da bizə təqdim edə bilər. Mən bunun nümunəsini göstərəcəm və buna ətraflı baxacaq. Məsələn, AWS Controllers for Kubernetes adlı bir layihə var. Bu layihə nə edir? Biz bir controller var, Kubernetes controller'ı. Bunu Kubernetes klaslarımızda deploy etdikdən sonra biz sadəcə kiçik bir YAML fayl yazaraq istədiyimiz bucketin adını və spesifikasiyalarını qeyd edib kubectl apply dedikdə bizim S3 bucketimiz hazır olur. Və ya Amazonda RDS database'imiz hazır olur və s. və ilə axır. Mən istəyərdim buna kiçik bir baxaq biz real nümunəsinə. Onun üçün çalışacağım öz terminalımı share edim. Biraz yaxınlaşdırmağa çalışacağım. Ümid edirəm yaxşı görsənəcək. Əgər yaxşı görsənmirsə mənə bildirərlər. Daha da yaxşı eləməyə çalışacağım. Tamam, görsənirmiş. Mən hal-hazırda bir Kubernetes cluster'ım var. Sizə orada işləyən podları göstərim. Vaxt çox getməsin deyə bunları hazırlamışam. Fikir versəz, bizdə AWS Kubernetes controllerlar işləyir. Mən diqqətinizi əsasən S3-yə və RDS-ə çəkmək istəyirəm. Bunlar operatorlardır. Bu Kubernetes daxilində işləyir və bu operatorların podları da işləyir. Və bunlar hazır prekonfigurasiya olunub. Bunun haqqında ətraflı məlumat üçün AWS Kubernetes Controllers'ın web səhifəsinə baxa bilərsiniz. Və mən var olan bucketlərimi list eləyirəm. Hal-hazırda məndə 2 bucket var. Mən istəyirəm ki, bugün bir bucket yaradım. S3 bucket. Və mən kiçik bir YAML fayl yazıram. Necə ki, pod, deployment və s. kind specify eləyirik biz deploy edərkən. Mən burada bucket kind'ını specify edə bilirəm. API version'ı təyin edirəm və metadata və spec təyin edirəm. Hal-hazırda spec'də sadəcə bucket adını yazıram. Və mən kubectl apply bucket YAML edirəm. Bu resursu yaratdığını deyir. Mən bu podun loglarına bir göz atacağım. Artıq hazır var komanda məndə. Və loglara baxsaq, xüsusən də son loqa, görəcəyik ki, hazırki timestampda yeni bir resurs yarandı. Bu mənim AWS akkauntumda, bu regionda bucketin adı bu. Yəni, bu kontrolların dediyinə görə hal-hazırda mənim bucketim var və hazır olmalıdır. Mən bunu yoxlamaq üçün AWS S3ls komandasını yerinə icra edirəm və görürəm ki, mənim bucketim yarandı. Bütün infrastruktur, Terraform və s. və ilə axır, hamısı mən bir developerımsa məndən abstraksiya olundu. Niyə? Çünki mən onsuz pod, deployment, stateful set və s. resurslarını bu formatda define edirdim. Həmçində S3 bucketimi bu formada define etdim. Bunu yarada bildim və bunu silə də bilirəm. Mən əgər bu resursu, normal deployment'ı, podu və s. sildiyim kimi silməyə çalışsam, resursu sildiyini iddia eləyir.
loglara yenidən baxırıq və görürük ki, bu akkauntda, bu regionda bu resursu sildi və əmin olmaq üçün yenidən AWS-dən resurslarımızın siyahısını istəyirik və görürük ki, yaratdığımız bucket artıq yoxdur. Eyni şəkildə biz bunu RDS yaratmaq üçün də edə bilərik. Məsələn, DB instance kind spesifə edə bilərik, Postgres engine versiyası, username, password və s. Bunları yaradaraq biz bu resursu yarada bilərik. Bu resurs məsələn bizdən öncə Kubernetes secret yaratmağımızı təyin edir. Çünki o secret bu formada saxlanıb ki, burada da ancaq value'su burada deyil. O value'nun bir Kubernetes secret object olaraq Kubernetes'də olmasını istəyir və daha sonra bunu apply etdikdə bu resurs bizdə yaranacaq. Həmçinin bunu AWS Open Search servis və digər bir çox AWS servisi üçün rahatlıqla etmək mümkündür. Mən prezentasiyamı share etməyə qayıtdım. Oradan davam edək. Gördüyümüz kimi AWS Kubernetes Controllers, AWS Controller Operator mexanizmini, Kubernetes Operator mexanizmini istifadə edərək kiminsə yazdığı open source bir layihəyə bizə cloud resurslarımızı sadəcə Kubernetes'dən yaratmağa imkan verdi. Yəni biz bir level daha abstraksiyada yuxarı qalxdıq. Artıq Kubernetes bizim üçün təkcə bir podlarımızı, deploymentimizi, konteynerlərimizi orchestrate edən, idarə edən bir şey deyil. Artıq bütün infrastruktur platformamızı bizim üçün mücərrədləşdirən bir şey halına gəldi. Bizim bütün platform engineering təməlində ola biləcəyini bizə göstərdi. Biz burada sual edə bilərik ki, mən bunu təkcə AWS üçün istəmirəm. Mən multi-cloud resurslarım var, o zaman nə edə bilərəm? Hətta mən öz xüsusi resurslarımı yaratmaq, API-larımı yaratmaq istəyirəm. Bunlar üçün nə edə bilərəm? Bunun üçün fərqli proyekt var, Crossplane adlanır. Crossplane hal-hazırda əsas AWS, Azure, Google Cloud kimi məşhur cloud providerlar üçün pluginlər və providerlər təqdim edir. Web saytlarına da baxa bilərsiniz. Demək olar ki, bütün resursları bənzər formada yarada bilirik. Mənim göstərdiyim formada sadəcə resource define edərək, həmçinin Terraform modullar execute edə bilirik, əgər ehtiyacımız varsa və həmçinin xüsusi bir API-miz varsa, onun üçün öz pluginlərimizi yaza bilirik. Biz burada sual edə bilərik ki, tamam, cloud native dünyasında bu işə yarayır, bəs on-prem dünyasında mən istifadə etməsəm də araşdırmalarım göstərir ki, VMware-də Tanzu və alternativ həllər yollar vasitəsilə eyni məntiqi gətirir. Yəni bir Kubernetes cluster üzərində bütün infrastruktur provisioningi biz abstract edə bilirik. Həmçinin Tanzu digər cloud providerlərdə dəstəkləyir. Bu formada alternativlər çoxdur. Bu bizi gətirir platform mühəndisliyinə. Biz platform mühəndisliyi dediyində nə başa düşürük? Hal-hazırda mən DataRobotda platform mühəndisliyi komandasını idarə edərkən bizim etməyə çalışdığımız nədir? Bizim etməyə çalışdığımız budur. Bizim 20-dən çox fərqli developer komandalarımız var. Bu komandaların bəziləri Kubernetes'də çox yaxşıdır, bəzilərinin ümumiyyətlə Kubernetes'ə ehtiyacı yoxdur. Bəziləri isə sadəcə application-ı yazır, 2 nəfərlik komandadılar və Kubernetes öyrənməyə və bilməyə məcbur deyirlər. Sadəcə mənim servisimi götür, icra et düşünürlər. Həmçinin bütün bu platformaya gələnlər avtomatik şəkildə loglarını hara göndərə biləcəklərini, metriklərini harada görə biləcəyini və s. görmək istəyirlər. Platform engineering komandası bütün bunları etməyə çalışan bir komandadır. Bütün bunları edərkən də developerlara və digər istifadəçi komandalara dokumentasiya, API, templatelər və s. təqdim edir. Çünki hər bir komandanın istəkləri fərqli ola bilər. Bizim elə bir komandamız var ki, onlar ingress engine-isə xüsusi patchlar edirlər öz istəklərini edə bilmək üçün. Elə komandamız var ki, ümumiyyətlə Kubernetes-i anlamır. Məsələn, ilk komanda istədiyi CI/CD tool-u seçərək bizim clusterlara deploy edə bilir. Digər komanda sadəcə kodunu bir GitHub repository-yə qoyduqdan sonra biz GitOps vasitəsilə, Flux vasitəsilə həmin kodu Kubernetes cluster-a çəkib bu servisi onlar üçün icra edə bilirik. Platform komandası bu işi görür. Və biz bu abstraksiyaya nail olmağa çalışırıq.
Bu abstraksiya nail olmağa çalışarkən özünü xidmət prinsipi, self-service çox önəmli hala gəlməyə başlayır. Çünki biz asılılığı aradan qaldırmalıyıq. Hər bir komanda istədiyi vaxt, istədiyi formada production mühitinə belə self-service şəkildə gedə bilməlidir və ona lazım olan hər bir resursu əldə edə bilməlidir. Biz platform engineeringə sadəcə container orchestration və cloud infrastructure provisioning yox, observability, FinOps, CI/CD toolları, security-ni və s. daxil edirik. Bunların hamısını bir platform daxilində etdikdə və bu platform üçün bir API, bir dokumentasiya, bir guideline təqdim etdikdə hər bir yeni gələn developer, hər bir yeni gələn komanda nə olduğunu və bu resurslara necə sahib ola biləcəklərini öyrənir. Və rahatlıqla bu platformaya keçid edə bilir. Və mən indi öncəki şeyi xatırlatmaq istəyirəm, ancaq bu qrafik üzərindən. Bildiyimiz konteyner idarə etməsi üçün Kubernetes yalnız konteyner orchestration'a fokuslanarkən artıq biz skopu böyüdə bilirik. State Manager və Control Plane üçün Kubernetesi bu formada düşündükdə, platformamızın kökü olaraq düşündükdə biz artıq infrastructure provisioning-i buna daxil edə bilirik. Həmçinin biraz irəli getsək, bütün observability toolları onun içərisində saxlayıb, avtomatik şəkildə hər bir deploy olan servisin metriklərinin göndərilməsi, dashboardlarının yaranması və s. avtomatlaşdıra bilirik. Artıq Kubernetes bizim üçün bir level daha irəli gedir. Ancaq burada önəmli bir şey ortaya çıxır. Özünə xidmət vermək üçün, yəni hər bir development komandasını gəlib rahat şəkildə deploy edə bilməsi üçün bizim bir nəzarət mexanizminə ehtiyacımız var. Çünki məsələn, bizim şirkətdə belə bir şey var. Bizim şirkətdə istifadə olunan bütün open source toolların, package-ların lisenziyaları çox önəmlidir. Çünki biz bu məhsulu həmçinin müştərilərə göndəririk və lisenziya buna imkan vermirsə, biz bundan öncədən xəbərdar olmalıyıq. Məsələn, CI/CD və Automation Toolset platform engineering komandasının tərkib hissəsi olaraq developerlara verildikdə, biz bu CI/CD template-lərin içərisində xüsusi bir check mexanizmi qoyuruq. Yəni, production deployment-dən qabaq bütün istifadə olunan toolların, package-lərin lisenziyası və s. yoxlanılır. Və SRE teamdən və ya digər teamdən approval-a ehtiyac varsa, onlara approval notification və s. göndərilir. Bundan əlavə, biz Kubernetes idarə edənlər olaraq nə edirik? Policy agentlar, biz Kyverno'dan istifadə edirik. Open Policy Agent da bunun yaxşı bir alternatividir. Biz Kubernetes nəzdində, yəni Container Orchestration olaraq Kubernetes nəzdində istifadəçilərdən, developerlardan gözlədiyimiz şeyləri policy yazaraq həll edirik. Məsələn, biz əgər heç bir konteynerin root FS-ə aksesinin olmamasını istəyiriksə, bir policy yazırıq. Bunu etməyə çalışırsa əgər hər hansı bir komanda, hər hansı bir developer avtomatik şəkildə belə bir warning alır, loglarında görür ki, bunu eləyə bilmərəm, çünki polisini violate edir. Bu hal yarandıqda onu necə düzəldə biləcəyini və s. bizim dokumentasiyalardan görür, düzəldir və irəliləyir. Biz secret managementi, IAM rolu və s. hamısını bu formada həll edə bilirik, istədiyimiz nəzarəti qoyaraq. Bu halda biz həm bizdən asılı olmadan insanların deploy edə bilməsinə, production-a gedə bilməsinə şərait yaradırıq, həm də istədiyimiz nəzarəti avtomatlaşdıra bilirik. Abstraksiya təbəqələrinə toxunmaq istəyirəm mən, qısaca burada. Əgər fikir verdinizsə, mən abstraksiya haqqında ən az 5 dəfə danışdım bu kiçik prezentasiya ərzində. Grady Book'u tanıyanlarınız varsa bilmirəm, onun çox yaxşı bir kodu var. Bizim dilə tərcüməsi belə bir şeydir. Bütün software development industriyası, bu sahə abstraksiya üzərində irəliləyir. Yəni, biz hər zaman işimizi daha da asanlaşdırmaq üçün yeni bir abstraksiya əlavə edirik. Məsələn, mən xatırlatdım, Kubernetes də belə bir şeydir. Kubernetesdən qabaq biz bir servisi deploy etmək üçün virtual maşınlara və s. və ilaxıra ehtiyacımız vardısa, daha sonra konteynerlər gəldi. Daha sonra konteynerlərin idarə edilməsi üçün, daha rahat şəkildə insanların deploy edə bilməsi üçün və daima bu podların schedule olmasından narahat qalmamaqlar üçün Kubernetes ortaya gəldi. Hal-hazırda Kubernetes elə bir yola doğru inkişaf edir ki, biz bütün platformanı bunun üzərindən istifadəçilərə təqdim edə bilirik. Ki, Kubernetes istifadə etmirsinizsə də eyni prinsipləri istifadə edə bilərsiniz.
Yəni bu prinsiplər təkcə Kubernetes aid bir şey deyil. Kubernetes sadəcə burada bir nümunədir. Kubernetes bunun üçün çox yaxşıdır. Göstərdiyim toollar, crossplane və sair bunun üçün çox yaxşı imkanlar yaradır. Ancaq yoxdursa da bunu bir təməl olaraq, bu anlayışı bir təməl olaraq biz irəli gedə bilirik. Mənim göstərmək istədiklərim və danışmaq istədiklərim bu qədər. Hər hansı bir suallar olarsa və s. cavablandırmağa məmnun olaram, ancaq bilmirəm, eşidə biləcəm buradan remote şəkildə yoxsa yox. Dinlədiyiniz üçün və vaxtınız üçün təşəkkür edirəm. Sualları eşidə bilərəm. Mən təşəkkür edirəm. Çox sağ olun.
Dəyərli qonaqlar, hər birinizi çay, kofe fasiləsindən sonra yenidən bu zalda görməyə çox şadıq.
İstərdim ki, mən növbəti spikerimizi səhnəyə dəvət edim. Növbəti spikerimiz Monzo şirkətində Core Experience heyətinin texniki rəhbəri Nurlan İsazadədir. Nurlan bəy, buyurun. Hamıya salam. Mikrofon çox yaxın, yaxud çox uzaqdırsa bildirin. Prezentasiyanı ingilis dilində eləyəcəm, çünki terminologiya və iş təcrübəm ingilis dilində olub, amma sualları istənilən dildə verə bilərsiniz. How do I start? Cool. Hello everyone. I'm Nurlan. I am senior backend engineer and tech lead of the Core Experience squad at Monzo. Some of you might not know, Monzo is one of the most popular banks in the United Kingdom. We have more than 8 million customers, and surprisingly, we don't have any physical branch. Everything is handled within the banking app, all the interactions, and so that's why today I'll be talking about how we actually observe such a big system. How do we make sure that when something breaks, we figure out where the issue is, and we quickly resolve it. So I'll be talking about observability. And here you can see what the actual Monzo banking app looks like. This is our home screen. And let's actually get started. So high-level agenda is that I'll be setting this in just to make sure that we are all on the same page. The expectations are clear. Then I'll be talking about 3 different pillars of observability that we may benefit from at Monzo. Observability is a high topic, so half an hour wouldn't be enough to cover everything in detail. So I'll mainly cover the important bits, so hopefully you'll leave this session and you'll apply this on like your mini project, startups, or whatever you might want to try. I want you to leave this session with practical skills, hopefully. By setting this in, let's talk about what observability is. Like in a textbook definition, observability is a system that lets you find out by its external outputs, such as logs, metrics, how the system actually internally behaves. So when there's an incident, the developer can quickly look at the logs and based on that figure out what has been wrong. And if a system is good in terms of observability, it means it wouldn't require additional extra logging in order to find out what is the root cause of an issue. A developer should be able to quickly resolve an issue if a system is good in terms of observability. Before we talk about observability, maybe we should step back a bit and talk about monolithic and distributed microservices. For example, let's say you have a website where you have authorization, account delivery, multiple services, all bundled together in a unified way under a single hood. If you want to scale, it's hard. If you want to log, maybe it's simple. But it's like one of the software principles, like some companies might apply, some startups might apply. But at Monzo, what we have is thousands of microservices. Each service is basically bundled up together, its own architecture. We can scale it up, we can scale it down without negatively or positively affecting all the other microservices. So this gives us scalability advantages, but it also brings disadvantages. Because in engineering, everything is trade-off. There's no perfect system. You do one good thing, then you get 2 bad things, which means you need to improve it as you go, and you need to accept the trade-offs, and you need to be pragmatic about improvements that you make. Anyone in the room can guess what this image might actually mean? Yes, exactly. So this is the microservice mesh, basically all the enforced network calls across all the microservices at Monzo. We have more than 2,000 microservices, and it's increasing day by day. Since I have joined Monzo, I believe I have created more than 100 microservices, and creating each one sometimes have taken less than 10 minutes. So it's more about the business logic and less about spinning up the microservice. So I believe we have set this in. We now understand what the talk will be about, what observability is, and what a distributed system is. So let's talk about 3 different pillars of observability. The 3 different pillars start with distributed tracing. When you have multiple services, microservices connected together, you need to leave breadcrumbs on each request that you make so that you can, all right. So you can connect together all the breadcrumbs, i.e. traces, in order to get a good understanding of how the request has went through all the different microservices and the response that you have received at the end.
when you have 50 different microservices that are responsible for a single request, you need to get a good understanding of how all of the services have actually performed in order to deliver a single response to the user. For example, a user might open their feed, they might see a card order status. Behind that, they might be 15 different microservices. So distributed tracing gives you a good idea of how all of that have actually worked together for a unified outcome. Then it's about logging. Logging is basically recording events of data. For example, there can be info level logging, such as service has started, or there can be warning about errors a service might have had. And the last one, the last pillar is metrics, which is basically a point-in-time measurement. Personally, I was confused between the different logging metrics for a while, but simplified explanation would be, think of logging as record events of data. For example, this service has initialized, this service consumer setup has been created, but metrics as point-in-time measurements, mathematical calculated data for a specific service based on the emitted data. For example, you can say how many times this service has been initialized in the past 24 hours, or how many errors this service has created or has spinned up in the past 7 days. So that's how we are going to approach the metrics. So let's start with distributed tracing. At Monzo, we use Jaeger, which is basically an open source software, and it's built using open tracing framework. On production, we have so many production requests. That's why we sample tune to make sure that we are only tracing a handful of requests. If we traced all of the requests, then we would have overwhelmingly large amounts of data. So that's why we sample tune. But we also have availability to update the configuration so that we do traces for a specific request based on all the requests. If you want to debug production issues, if you want to get a good understanding of why a service is behaving in a specific way. And you can use any storage as a backing storage for tracing because you want to keep the traces there for a while. We use Cassandra. And at Monzo, we use single database Cassandra across all of our microservices, and we use Go as a single programming language across all of our microservices. And this gives us great flexibility in terms of platform setup that we can offer to developers to observe the systems and microservices that they spin up. Before I talk about Jaeger, let's talk about some terminology a bit. It might be boring, but I think it's an essential one to get it done first. So each circle that you see there is basically a span. It's a logical unit of work. Each piece of work that each service needs to complete, think of it as reading the future flags or reading from the database or reading all the accounts that a user might have. It is a logical unit of work and traces basically all the logical unit of works connected in directed acyclic graph and tag basically metadata information that you can attach to each span. Here you can see I have added a screenshot of my terminal window where I have went to my staging environment. At Monzo, we have two different environments, one production, one staging. Simple enough, we use staging for testing, making sure that what we build gets tested, QA'd, before we raise a code review and we ship it to production. So I've logged into staging environment with a single command line tool such as trace. I'm able to create a unique URL where I can go and actually trace all the requests that I'm making from my terminal window. So here you can see I have a new URL being created. If I go to that window, you can see there are no traces available because I've just created it. But if I end up making a request, such as listing all the payment requests for a specific user, I get the API response directly back from my terminal window. But the important bit is that I can actually see the trace in Jaeger. I can actually see the API call that I have made, and you can see it starts with ingress internal, which means it is the beginning of the loop, and I can actually see all the components and all the services that were involved in this loop. If you open this trace, it might feel overwhelming at first because there's so much data, too many colors and too many graphs. But over time, you'll get to understand like top bits. For example, at the top, we know that it costs around, it lasts around 180 milliseconds in order to get the full request to response cycle. We know 11 services were involved in this cycle just to return back a user's payment request. We know that the depth has been 9, which means one service called another service, then it's called another service. And total spans, which means total unique logical unit of works that we have created for this request has been 45. This is just to give you a quick glimpse of what this trace is. You can expand and collapse if you want to get a unified view. And if you are a graph person,
I'm not a graph person, I usually prefer this view, but you can also look at the graph version and you can see all the spans being connected and you can follow the trace if you wanted to. But once we have the trace isn't there just for the sake of tracing. Tracing should give us data that we can use and we can make informed decisions based on that. For example, let's say we look at the sample trace and we see the blue colored section where the bill splits are being read. And once the bill splits are read, we end up listing all the bill splits. If you're a developer who is concerned about the performance of the bill splits API, you might end up thinking that why we are not parallelizing the read of the feature flags with the read of bill split. Is the read of bill splits actually dependent on the read of the feature flags? If so, maybe you need to read it sequentially. If they are not dependent, you can read it in parallel. This is just like one optimization that you can do by just looking at the tracing window. Or you can look at bill splits being read like line by line, which is not too performant because we end up making one Cassandra read call for each single bill split. You might end up thinking that let's replace it with a list call. These two are just to give you an idea that you might end up using the tracing just to debug production level issues, just to resolve an incident, but you can also have insights about how you can improve the system and services that you own, how you can improve the performance of this, how you can understand the technical dependencies between the service A and service B, so that when you do certain transitions, you can do it as safely as possible. This is all about tracing. Let's move to the second pillar, which is logging. We basically ingest all of our logs into Elasticsearch, and we use OpenSearch basically to give us a visualized version of all the logs that we have emitted across all the services at Monzo. And we can also have an option to send certain logs to Sentry, which is our error dashboard, error monitoring tool, and we have made configurations that certain errors such as warnings, alerts, get directed to our Slack channel right away so that we can be informed about new errors being created there. For example, at the bottom, at the top, you can see we have like info level log, which gets inserted into Elasticsearch. Then we can query to see how many times these servers have been initialized. It might not look useful, but if you want to debug, sometimes it can be useful. So here's the OpenSearch view. It might look like it has so many options, but the important bit is that what are we actually trying to observe in terms of logging? You can look at the service and you can see the severity of the logging, what's actually important. And in the past 7 days, we have had about 8,000 hits based on the info logging severity for the payment request service. And you can change the date, you can even change the attributes, but you can play around. It's all open search. You can install it right away, and you can play around on your like mini project or like startup, whatever ideas that you have. And with logging being said, let's move to the last pillar, which is the metrics. We use Thanos. I believe some of you might have experience with Thanos, but Thanos is basically a highly available setup that you can use for Prometheus, and we ship our Prometheus data directly to S3, which is our Amazon like bucket service, and we query the data directly that has been stored in S3. And once it's been stored, you can use Grafana, you can use Thanos UIs to basically query the data right away. And if I move, I think from the previous talk, there were mentions about platform squads, how platform squads can create a uniform tools for all the product squad in terms of observability. This is the good like visual format of that. Each service that we spin up, each microservice gives a version of this graphs right away. We don't have to do anything from the scratch. A product engineer doesn't need to worry about provision of this graphs. Each microservice gets it right away. For example, you can look at CPU memory utilization. You can look at queries. For example, this service is reading about 240,000 reads per second. So you might think that it's quite a popular service. And I think it's an account service that we have at Monzo. And you can also look at network throughput. But what's more important than that is that you don't just get default metrics. You can also spin up your own custom metrics. With a single like one line of code, you can add tags from each service. You can create histograms, you can create timing metrics, you can create counter metrics just to get a good idea of how your service is performing. Maybe you'll release new changes and you want to understand how long the new change is taking, like when compared to the old change. For
For example, we have recently built a service just to like replace the whole payments flow in the Monzo app, and I wanted to find out how long the actual successful payment operation time is. And this is a simple like one line of change that can give me a visualized version of how long it actually takes. And from looking at the graphs, you can assume that it takes around 600 milliseconds. Is it fast or is it slow? I think it can be argued, but it's as fast as we would like it to be, at least for now, and we can iterate as we need. We have that metrics, and I think one of the most important bits is that let's have the metrics so that we can make informed and pragmatic decisions based on the metrics, less than trying to build a perfect view where you wouldn't be able to deliver any value to the customers in a timely manner. So we have talked about 3 pillars of observability, and let's talk about how all of that actually fits together. This is the view that I haven't mentioned, which means you have the Thanos, you have the S3, you put all of that in Grafana, all great, but we also have something called like Alert Manager Setup. The Alert Manager Setup is able to talk directly into Prometheus and Thanos, and it's able to pull alerts directly, and it's able to talk to PagerDuty, which is our incident management tool, and it's also able to send alerts directly to Slack, so that our product engineers can see what errors have been created from the services that they own. They don't need to actively look at Kibana logs. They don't need to actively look at Sentry. They get informed right away as soon as there's an error or there's a warning. And each product squad at Monzo has their own specific alert channel, which means product squad such as Core Experience doesn't need to monitor the alerts of paid squad. We get to monitor the alerts of the services that we own. And at backend, we have the code ownership principle, which means each microservice can be owned by a single squad. All alerts and all the errors and all the logging gets directed to that squad straight away. So you have the alert manager set up, you have the PagerDuty, Slack, and this is like a typical day. For example, we might get a Slack alert based on get paid early scaling service. 12% of the requests result in like 500. You can see we have so many options. You can look at the logs, you can look at the dashboard, you can even silence the alert. Maybe it's a transient alert, it keeps happening every day. Maybe it's not something that you need to action on. This alert can keep happening from time to time. You can silence it and you can come back to that later on. Or you can actually query, which will take you to the Thanos query, and you'll actually see how many times it has happened in the past few days or few weeks. But I've chosen to go with the logs. I want to understand why the get paid early scale service actually keeps failing, and it's failing like about 12%. And funnily enough, it's failing because it's not able to send Slack message, which doesn't sound like a functional requirement for a scaling service, because if you are not able to send Slack message, why a scaling service should fail? But this log in itself doesn't give me enough data for me to actually debug and figure out what the root cause is. So what I am able to do, I'm able to link this log with all the logs of other services using Open Tracing ID, and I get this view at the end, where I'm able to see that from Slack service, I get the rate limited exited error, which gives me a good picture that because I've been sending so many Slack messages to the Slack service, I get rate limited, and that error gets propagated as being failed to send Slack message. So which means at the end of the day, if you haven't been able to send a Slack message, that's fine. It's not a functional requirement. We can backlog and we can come back to this later, but this gives us a good coherent picture of what has been happening behind the scenes. And I can also look at the graphs. I can see this consumer channel has been constantly increasing from time to time. We use Firehose, which is like the NSQ setup. So Firehose, like 50,000 retry attempts. So if something doesn't get successful for the first time, it can get retried 50,000 times, 65,000 times actually. So I can look at the NSQ and I can see the queue keeps jumping up. Then I have all the data that I need. I have the logs, I have the dashboards, and I can just go and resolve it straight away. So how do I go from alert resolution? We can look at the logs, we can look at the dashboards, and connecting everything using Open Tracing ID, we can see all the services responsible for the creation of this error, alert, or warning, whatever it might be, and it has taken us like less than 10 minutes to actually resolve it. I believe I've covered everything that I was aiming to cover with a high-level agenda. So with that being said, thanks all for listening. Cool. There was a QR code. If you want to like scan and read all the tech blog posts at Monzo, I highly recommend.
Any questions from the audience? Çox sağ olun. Sadaladığınız toollardan hansılar məsələn UI monitoring və yaxud da observability üçün daha uyğundur? Məsələn, mən görmək istəyirəm ki, updates-ləri görmək istəyirəm və yaxud da user action duration'ları görmək istəyirəm ki, müştəri, customer hansı səhifədə nə qədər qalıb və yaxud da oradan nə qədər məmnun olub, onları görmək istəyirəm. Azərbaycan dilində mən də cavab verə bilərəm bu suala. Çox terminologiyaya girsəm dil dəyişdirərəm, amma çalışdım. Ümumiyyətlə, observability-nin hansı məqsədə istifadə olunması, hansı toolun istifadə olunmasına gətirib çıxardır. Əgər bizim baxmaq istədiyimiz customer satisfaction-ıdırsa, customer-ın hər hansı bir produktdan nə qədər istifadə elədiyidirsə, nə qədər card order elədiyi, nə qədər transaction elədiyidirsə, sadaladığım toollar buna çox da kömək eləməyəcək. Bunun üçün bizim istifadə elədiyimiz mexanizma back-enddə event göndərməkdir. Hər bir action üçün biz client analytics göndəririk. Card order olundu, transaction yaradıldı, user feedback buraxdı, user escalate elədi, yeni bir chat yaradıldı, hansı ki bizim customer representative-imizdən user danışdı. Bunların hər birindən bizə backend və client eventlər göndərir. Clientlər mobile, iOS, Android aplikasiyalar client eventlər göndərir və yaxud da biz backenddən göndərə bilərik. Əgər userin interaction-ı backend-də başlayırsa, hər hansı bir backend servis varsa, bu userin interaction-ına cavabdır, biz həmin eventi backend-də göndərə bilirik. Və bu eventləri göndərəndən sonra bizim data scientistlərimiz və yaxud da backend engineerlərimiz bu eventlərdən dashboardlar yarada bilər. Biz Looker dashboardlardan istifadə edirik, SQL-də dashboard yarada bilərik və yaxud da datanı CSV fayl kimi directly götürüb Excel sheet-də dashboard yarada bilərik. User segmentation və yaxud da behavior başa düşmək istəyiriksə. Yox, əgər sistem leveldə nələr baş verdiyini başa düşmək istəyiriksə, bizim UI kimi istifadə etdiyimiz bu open search, hansı ki Kibana'nın bir versionudur, o bizə kifayət qədər lazımi datanı verir və hər bir servisdə özümüz xüsusi info level və yaxud da warning və yaxud da error tipli loglar emit eləyib, onu Kibana dashboardda baxıb görə bilərik ki, nə baş verib, bu servisdə irregularitylər nələrdir, hansı errorlar baş verib. Amma bir dənə şey yadda saxlamaq lazımdır ki, Kibana'da çox vaxt data 2 yaxud da 3 həftə saxlanır, çünki o qədər datanı uzun müddətdə saxlamaq mümkün deyil. Amma eventlər göndəriləndə onu infinite amount of time saxlamaq olur. Ona görə cavab hansı problemi, produktı həll eləmək istədiyimizdən asılı olaraq dəyişir. Amma məncə ümumi high leveldə cavab verə bildim. Əgər cavab vermədimsə... Əlavə, API-lərin response time-ını gördüm. MS olsun və yaxud da API olsun, onları görə bilirik də, jigger deyəsən orada. Bəs MF-ləri məsələn, MF-in responsunu, mən demək istədiyim məsələn, UI-da müştəri nə qədər qalıb burada, respons ala bilib third party-dən və yaxud da hər hansı bir network problemi olubmu, onu o barədə. Onun üçün custom metriklər emit eləyib, yəni Grafana transferlərindən istifadə edə bilirik. Onun üzərində metrik yarada bilirik. Əgər default şəkildə Kubernetes-dən bu biz metrikləri biz götürə bilmişiksə, ekstrakt edə bilmişiksə, həmin dashboardlar avtomatik yaradılır, servis spin-up olunandan sonra. Amma hər bir servisində xüsusi custom requirement-lar ola bilər. Məsələn, dediyiniz kimi bilmək istəyirik ki, third party-lərdə nə qədər failure-lər olub. Ona görə həmin o bespoke servislər özlərinin xüsusi custom metriklərini emit eləyə bilir. Biz onu Tanos ötürürük, S3 paketində saxlayırıq. Sonra Grafana'da ondan istifadə edib dashboardlar yarada bilirik. Çox sağ olun. Xoş. Dəyərli qonaqlar, vaxtımız limitli olduğu üçün mən sual-cavab sessiyasını uzada bilməyəcəm, çox təəssüf ki. Lakin bildirmək istərdim ki, Nurlan bəy həm nahar fasiləsi zamanı, həmçinin workshoplarda bizimlə birgə olacaq və əlavə suallarınız yaranarsa Nurlan bəyə şəxsən yaxınlaşa bilərsiniz. Nurlan bəy, çox sağ olun çıxışınız üçün. Dəyərli qonaqlar, həmçinin bir elanı da sizinlə bölüşmək istərdim. Bizim İnsan Resursları Departamentinin işə qəbul şöbəsi əməkdaşları hal-hazırda bizimlədir və IT və digər sahələr üzrə bizim vakansiyalarımız mövcuddur. Əgər sizin işə qəbulla bağlı hər hansı sualınız yaranarsa, qeydiyyat masasının yanında işə qəbul şöbəsinin deski mövcuddur. Yaxınlaşa bilərsiniz.
İndi isə istərdim ki, biz artıq panel müzakirələri sessiyasına keçid alaq. Mən artıq panel iştirakçılarımızı bir-bir səhnəyə dəvət etmək istərdim. Panelimizin moderatoru İlqar Məmməd. Panel iştirakçılarımızdan biri Paşabankın Texnologiyalar blokunun baş direktoru Vüsal Xəlilov. Paşabankın Rəqəmsal Mühəndislik Departamentinin direktoru Rəşad Əmircanov. Shift şirkətində Texnologiya blokunun baş direktoru Eldar Averdi. Azərconnect şirkətində rəqəmsallaşma və data blokunun direktoru Anar Cəfərzadə. Səsim gəlir? Allah. Üzürlü sayın biraz yubandıq. Nahar vaxtınızdan da biraz alacağıq, amma diyeta yaxşı şeydir ona görə. Biraz. Bugün mövzumuz monolitdən mikroservislərə keçiddir. Biz mikroservislər haqqında dəfələrlə DevOps Day-də danışmışdıq. İndi kollegalardan biz öyrənəcəyik real praktikada nə dərəcədə uğurlu olub, hansı problemlərlə qarşılaşmışıq. Bəyənildi, bəyənilmədi, məsləhət eləyirlər, eləmirlər. Biz özümüzdən də danışarıq. Mən istəyirəm birinci sualı belə formalaşdırım ki, ilk etapda monolitdən mikroservisə keçid edərkən nələrə diqqət eləmək lazımdır? Yəni, birinci prioritet nə olmalıdır? Hansı problemi həll edirik? Mikrofon sizdədir. Kim cavab verə bilərsə? Okey, səsim gəlir. Salam hər kəsə. Əslində bu çox kompleks bir sualdır. Niyə görə? Çünki from the executive management point of view, adətən texniki heyət hər hansı bir belə dəyişikliyi eləmək istəyəndə böyük bir suallarla qarşılayır və onun ən böyük bir sual what is the cost and what is the benefit? Adətən qeyri-texniki insanlar bunu heç başa düşmür və onları da anlamaq lazımdır və bizim yanaşmamız bu idi ki, biz bir POC elədik, həm monolitdə, həm də mikroservisdə göstərdi, hər birinin pros and consu göstərdi və həm monitor what is the economical value of it ki, yəni managementı bu niyə görə biz bunu eləməliyik, sübut edək. O ki qaldı hansı problem, yəni bu qeyri-texniki problemlərdən söhbət gedir. Texniki problemlərdən danışsaq əgər, ən vacibi budur ki, biz ümumiyyətlə başa düşməliyik ki, bizim enterprise arxitekturamız nədir və biz bunu nə üçün eləyirik, hansı komponentlərdən ibarət olacaq bu böyük bir arxitektura, yəni onun sistem dizaynı nə olmalıdır, underlying infrastructure nə olmalıdır
və bütün bu əslində suallar ən vacib bir suala gəlir, talantlar. Yəni bunu icra etmək üçün səndə işçi qüvvəsi olmalıdır, insanlar olmalıdır ki, onu edə bilsin. Və nəzərə alsaq ki, yəni söhbət bizim bazarımızdan gedir, Azərbaycan bazarımızdan gedir və nəzərə alsaq ki, bizim кейsimizdə biz Azərconnect olaraq digər şirkətlərdən biraz gec başladıq bu prosesi. Biz artıq digər şirkətlər üzləşdiyi problemləri görə bildik və başqa şirkətlərdə olan talantları da cəlb edə bildik. Ona görə də bizim кейsimizdə biz bütün bu yolu daha asan bir şəkildə keçə bildik. Yəni onun implementasiya baxımından. Amma bu o da demək deyil ki, bizdə heç bir problem olmayıb. Ən vacib bir problem budur ki, nəzərə alsaq ki, texniki heyət həmişə nəsə yeni bir şey yaratmaq istəyir. To explore and discover new things. Burada həmişə sual olur, hansı texnoloji steki biz istifadə edək. Və ən əvvəldə, belə deyim, monolitdən mikroservisə keçid zamanı sən bu qərarı mütləq şəkildə bəri başdan etməlisən. Onu biraz gec etsən, cost of error exponentially qalxacaq və bunu sonra dəyişdirmək çox çətin olacaq. Məncə ən böyük bir advantage bu olacaq ki, əvvəlcədən bütün bu texnoloji radarı, texniki heyətlə bir yerdə, ən vacib olaraq bütün komanda ilə bir yerdə qərar vermək ki, növbəti mərhələlərdə icra vaxtı heç bir problemlə üzləşməyəsən, fundamental problemlərlə üzləşməyəsən. Təbii ki, operational problemlər həmişə olacaq. Anar, çox sağ ol belə geniş, ətraflı cavaba görə. Kollegalardan kimsəsə əlavə eləmək istəyirsə? Mən kiçik bir əlavə eləyərdim. Əslində, Anar bütün o domainlərə toxundu. Mən bir domain istəyərdim, belə deyək, ora fokusu biraz da artırım. Bu, non-functional requirementlərdir. Yəni, biz qərar verəndə nəyə görə monolit eləyirik, nəyə görə mikroservis eləyirik, bunun arxasında argumentlər olmalıdır. Əsas argumentlərdən birini Anar səsləndirdi ki, bu talentlardır. Çünki bugün hər hansısa bir təşkilat çıxsa ki, biz yeni super bir monolit application yazırıq, hər bir mühəndis hansı ki, ora işə dəvət olunacaq, o sual verəcək ki, okay, yəni monolit yazılımı bir növ orada müəyyən paternlər var, hansı ki, o qədər də bugün populyar deyil də. Yəni, bazarda tələbat daha çox mikroservis arxitekturasının bilinməsinədir. Yəni, bu arxitekturanı öyrədə bilən təşkilatlara daha çox üstünlük verəcək. Bu bir argumentdir. İkincisi, biznes tərəfindən vacib olan bu scalability məsələsidir. Yəni, bu heç də demək deyil ki, bütün bizneslər mikroservisə getməlidir. Amma əgər biznesin mahiyyəti ondan ibarətdir ki, uzun müddətli ya da orta müddətli perspektivdə böyük həcm gələcək və biz sistemləri horizontally scale eləyə bilməliyik, onda mikroservis arxitekturasının getməyinə deyək, məntiq var. Əks halda, yəni bunu deyim ki, müqayisə eləsək, mikroservis arxitekturasının dəstəyi çox bahadır. Yəni, heç də hər biznesə bu uyğun deyil. Ona görə Anar da deyən kimi 100 ölçü bir biçmək lazımdır ki, biz bilək ki, bu arxitekturu ilə biz uzun müddətli perspektivdə gedə bilərik. Məncə bu non-functional requirementləri də diqqət etdirmək önəmlidir. Çox sağ ol, Vüsal. Belə deyək, əsas Anarın dediyi kommentlərdən belə deyək, cavabı olaraq bunu götürə bilərik ki, biznes olaraq genişləmək istəyirik, ona görə də biz mikroservislərə gedirik. İndi onun ikinci tərəfi var, komanda formalaşması və s. və texnoloji tərəf. Komandanın formalaşması, hansı komandalar, say nə qədər olmalıdır, bunun ətrafında olan diskusiyalar, ən doğru və sizin praktikanızda ən effektiv yolu hansıdır? 5 dənə komanda olsun, 100 dənə komanda olsun, komandada 2 nəfər olsun, 5 nəfər olsun. Bunların diskusiya zamanı hansı kriteriyalara cavab verməlidir qərar ki, komanda formalaşsın, sastavı uyğun olsun ki, biz həm büdcə baxımından çox qırağa çıxmayaq, həm də ki, effektiv olmayan komanda yaradıb ona artıq iş yükləməyək. Səsim gəlir. Bir balaca suala cavab vereyim. Ondan qabaq soruşdular, nəyə görə mikroservislərə keçirlər? Bir şey var orada.
monolit də pis deyil. Pis deyil. Yəni ki, o panasiya deyil ki, hamısı Microsoft-a keçməlidir. Panasiya deyil. Bunlar nə deyirlər? Deyirlər, it depends. Depends on the value. Depends on the value. Why would you do that? Əgər problem var ki, sizdə məsələn, time to deploy is too long. Nəsə yeni servis yaratmaq üçün çox vaxt çəkir. O problemdir. Başqa problem support çətindir. Məsələn, kompaniyada 100 nəfər var, çox çətin support etmək üçün. Bir dənə bug sistemdə problem olanda 10 dəqiqə yox, bir gün çəkir. Bu problemləri o microservice kömək edir. Biznes bunu başa düşsə, onda value sonra gələcək. İndi ikinci suala, komanda necə yaratmaq olar? Biz necə elədik? Shift tərəfində başlayanda bizdə böyük monolit var idi. İndi yoxdur, var idi. Massive SQL database, .NET-də yazıldı böyük monolit. Böyük tim idi. Amma sən bunu necə bilirsən, necə başlayırsan, hardan başlayırsan? Biz nə elədik? Deməli, biznesdən value alignment olandan sonra ki, okay, bu problemdə gəlin həll eləyək. Bizdə təzə produkt çıxmışdı, o buy now pay later produktu. 4 installments, fintech'də afterpay'dir, belə bir şey. Səsim gəlir yaxşıdır. O buy now pay later produktu idi. Biz nə elədik? Biz biznesdən qərar girdik ki, onu biz microservice-də yaradaq. Başqa təzə tim. Çox sağ ol. Səsim gəlir? Təzə tim olsun. Bu tim ancaq bu proyekt üçün, təzə produkt üçün dedicate olsun və biz bütün departamentdən artıq başqa separate dedicated team işləsin. Yəni ki, buna deyirlər ki, working machine is very slow. What you do, you build a separate fork of it. And you don't need big team for it. You probably need a team of 2 or 3 to start with. Onu başlayandan sonra o proof olan gündən biz başa düşürük ki, development bağa olmağı lazım deyil. Yəni ki, development o time to market onun problemi həll olar, əgər ki, başqa balaca bir timdir. Proof olandan sonra, POC olandan sonra bu fundamentals deyirlər, fundamentals yarandan sonra o organically başlayır decoupling. O başqa söhbətdir, başqa sualdır. Mən bir dənə sənin dediyin məsələyə bir dənə də sual verim. Necə siz bölüşdürürsünüz komanda daxilində biznes və non-biznes taskları? Çünki biznesin həmişə tələbi var ki, sabah hazır olmalıdır, produkt, satış və s. Bu tərəfdən də technical depth artır. Burada bir balans olmalıdır ki, o komandanı sən daimə developerlərlə genişləndirə bilmərsən, amma technical depth də işləyə bilməz. Bunu siz necə eləmişsiniz? Deməli, POC-dən sonra, biz bu produkt yaradan sonra, business value göründən sonra kompaniya başa düşdü ki, bu development engineering costly olmalı deyil, bahalı olmalı deyil. Biz nə edirik sonra? The new requirements gələndən sonra, biz orada different patterns var. O böyük database, onu necə slice and dice, necə onu yaradırsan balaca microservice. For example, biz strangle fig pattern istifadə eləmişdik. Bu belə framework'dır. Monolit'e götürəndə başlayırsan servisin qabağından the new microservice yaradırsan, üstündən də interface, class level interface. Sistem üçün o dəyişmir. Amma balaca hissə microservice kimi olunur. Bu. Çox sağ ol Eldar. Rəşad, buyur. Bəzi əlavələr eləyim. Təxminən 4-5 il qabaq səhv eləmirəmsə, Ada Universitetində DevOps Days-in birinci DevOps Days-də biz elə bu monolitdən microservice-ə keçid, Strangler pattern yaxşı məqama toxundu Eldar. Onların hamısından danışmışdıq. Amma sənin birinci sualın ki,
niyə biz microservisə keçməliyik və s. Bunu mən əlavə olaraq demək istəyərdim ki, orada bunların hamısının əvvəlində müştəri gəlir. Yəni əgər biz müştəriyə hansısa bir value vermək istəyirsə və o service value chain yaratmaq istəyirsə hardasa, onun başında müştərinin needləri dayanır və o müştəri əgər payment istəyirsə, bu artıq özü bir ayrı domendir və o ayrı domen bizim üçün ayrı komanda deməkdir. Həmin ayrı komanda agile komandadırsa, avtomatik onun bir 4-5 nəfər, 2 pizzalıq deyək ki, komanda olmalıdır və bu şəkildə biz, sən verdiyin suala cavab olaraq, komandanı genişləndirə və ya hardasa bir limitation'ı deyə bilərik. Bu özlüyündə domenin təyin olunmasını tələb edir. Əlbəttə ki, həm executive-lərdən, həm komandanın özündən ki, hansı domenlər bizdə var müştəri üçün. Bankdırsa burada əlbəttə ki, payment, deyək ki, kartlar və s. tipli domenlər var. Hər komandanın, hər şirkətin özünün ayrı domenləri ola bilər əlbəttə ki. Bir də mən burada əlavə olaraq, misal üçün, infrastruktur nöqteyi nəzərindən deyərdim ki, produkt komandanı təyin elədik. Tutaq ki, domenlərimiz var və s. İnfrastruktur nöqteyi nəzərindən əgər bizim scalable, microservice eləyən hamı Kubernetes eləyir. Kubernetesiz microservice təsəvvür eləmək biraz çətindir. Əlbəttə ki, haradasa bəlkə də var. Deməli, bizim avtomatik infrastrukturumuz bunu support eləməlidir ki, biz o scale-ə gedə bilək. Sabahları bizim Monzo'dan qardaş vurğuladı, 2000 microservisləri var. O 2000 microservisi haradasa, necəsə, hansısa gücün qarşısında onu saxlamaq olarmı? Məncə çox çətin. Kubernetes bunu kömək edir və Kubernetes kimi digər toollar əlbəttə kömək edə bilər. O baxımdan infrastruktur timində də əlbəttə ki, uyğun mapping olmalıdır komanda və onun mappingi infrastruktur komandasında. Belə. Rəşad, çox sağ ol. Mən də əlavə eləyərdim məsələyə. Əslində, domenləri cover elədik. Siz bayaq qeyd elədiniz ki, texniki depth yığılır. Orada o proses tərəfindən buna baxsaq, biz bir komandanın üzərinə həm texniki depth-in həll olunması, həm yeni feature-in həll olunmasını yükləsək, burada bir sağlam ratio var. Hansısa ratiodan sonra artıq o komanda həm öz məqsədlərinə çatmaya bilər, həm də ki, işin effektivliyini biznes baxımından biz ala bilmərik. Ona görə biz belə bir təcrübəmiz oldu. Mikroservis arxitekturasını yeni quranda bir müddətdən sonra, o patternləri öyrəndən sonra biz başa düşdük ki, biz səhv eləyirdik. Və orada iki decision var idi. Ya davam eləyək, həmin o komanda ilə az-maz o problemləri həll eləyək, ya da ki, hansısa momentdə dayandırıb, bir ay o problemlərin hamısını həll edib, sonra davam eləmək. Əgər yeni qurulan prosesdirsə, dayandırıb, həll eləyib getmək daha effektivdir, daha məqsəd uyğundur. Çünki uzun yola çıxanda foundationu düzgün qurmaq vacibdir. Əgər o technical depth 15-20% çıxmamaq şərti ilə həll eləmək mümkündürsə, eyni tim səviyyəsində saxlama olar. Çox sağ ol, Vüsal. Məndə belə bir sual yarandı, əsasən də təhlükəsizliyi ilə bağlı. Bir servis monolit olanda ona nəzarət eləmək, support eləmək və təhlükəsizlik tərəfdən onu qorumaq daha rahatdır. İndi mikroservis arxitekturada 100, 200, 2000 Nurlan qeyd eləmişdi servisləri var. Belə olan halda təhlükəsizlik tərəflərinin qorunması, hansı praktikalardan istifadə eləmək olar? Necə biz özümüzü qoruya bilərik ki, biz buradan infrastrukturu genişləndiririk, komanda yığırıq, o biri tərəfdən də network bridge'lər, kimsə fail eləyir, müştərinin pulları çıxır balansından və s. Nə praktikalar siz bilirsiniz, tətbiq eləmişsiniz, nə ilə paylaşa bilərsiniz ki, bunun qarşısını alaq? İstəyirsən mən başlayayım. Deməli, security, yəni özü böyük domendir də, bir də cyber security var, info security. Əgər biz konkret monolit və mikroservis arxitekturasından danışırıqsa, ilk növbədə bu CI/CD pipeline'larda məncə statik və dinamik kod analizinin injekt olunmasıdır. Yəni bu bazavi gigiyenadır ki, gedən kod, release olan kod ümumi, well known, belə deyək də, o elə səhvlər var ki, olmaya bilərdi. Yəni, hamı bilir ki, belə səhvlər var. Onları buraxmamaq üçün ən birinci bu CI/CD-də basic level code security olmalıdır. İkinci tərəfə gəldikdə bu penetration testlərinin olunmasıdır. Yəni, məhsul çıxandan öncə pen test olunması bu bir prosesin bir hissəsi olmalıdır.
və hətta yəni yeni məhsul məsələn MVP stage-ə çıxırsa, pen testsiz onun buraxması. İndi ola bilsin MVP-də əgər critical bir şey yoxdursa, ola bilər ki, çıxmaq, amma biz məhsulun release-indən danışırıqsa, pen testlər önəmlidir. Əlbəttə ki, bu business criticality-dən asılıdır. Əgər biz məsələn bankın payments-indən danışırıqsa, bu çox önəmlidir. Bu belə bazalı gigiyena məsələlərdir. İkinci hissə isə biz nə qədər də security timə desək ki, security-yə cavabdeh başqa timdir, infosec və cybersec, amma engineering olaraq və operations olaraq security həmişə bir yaxşı mühəndisin beynində olmalı bir fikirdir. Hansı ki, o kodu yazanda da, kodu deploy eləyəndə də, onu maintain eləyəndə də security-ni düşünmək lazımdır. Yəni bu outsource olunacaq bir function şey deyil. Yəni zaten function olmalıdır, amma bu engineering içində bu culture-ı yaymaq çox vacibdir ki, security first belə deyə approach olsun. Mesela sen toxundun o security meselesi. Deməli bizdə Ship'də 210 yaxın microservice var. Qabaqcada bizdə hybrid olmuşdu. İndi biz keçdik, biz Azure istifadə edirik. Kubernetes cluster'da Azure'da 2S. Orada mesela 5-6 tane layer var. So layer 1 it's network separation. Bir microservice, hansı microservice, VPN network, tier 1, tier 2, tier 3. Bu microservice'lar birbirine dahil olmayan, birbirine network üzerinde, infrastructure üzerinde birbirine görmemeler. O separation olmalıdır. Development hakkında biz ne yapmışız? Biz DevSecOps istifade edirik. Kod yazılanda ümumiyyətlə part of CI/CD pipeline misal deyən kimi biz toollar istifade edirik. Məsələn, SonarQube çox popular, yaxşı tooldur. Sneak, another one. Static code analysis, SonarQube, Sneak, dependency mapping. O biblioteklər gəlir, library gəlir, GitHub'dan. Onlar dependency-ində yoxlayır. Sonra biz toxundu education vaxtında developer program yazanda onu necə eləyək ki, o secure olsun. Bir-iki dənə approach var orada. Birisi API first approach adlanır. O microservice yazanda first of all bizim developer API specs yazılır. API specs it's called API governance. The API specs used by developers making sure there is no inconsistency and they are secured from interface point of view. Bu API governance çok vacibdir. 200 microservice olanda duplikat olmasın. Waste of investment olmasın. Çok vacibdir. Security üstünde ikincisi service mesh olanda bu microservice'lar authentication necə qurmalılar. Biz identity server kurduk, separate entity, separate microservice, using OpenID Connect or OAuth protocols. Axırıncı da education vaxtında bizdə 3 layer var. Deməli birincisi hər developer ayda bir dəfə o attestation keçir. Security attestation. Bu standart var, OWASP-dən adlanır. Məsələn, OWASP-dən o default standart hamısı bilməlidirlər. Sonra speakerlər gəlirlər bizdə. Quartalda bir dəfə speaker gəlir, security speaker. It's called Security Education Uplift. Bu developer. Çünki bu çox vacib məsələdir. Necə eləyək ki, developerlar yazanda, çünki bunu yazanda, o proqram yazanda security olmalıdır from the shell itself. Eldar, çox sağ olun. Əslində maraqlı mövzuya toxundun ki, adamın gəlməyi və quarterly və yaxud da ayda bir dəfə bu praktikalar təzədən refresh eləməyə. Mən bilirəm ki, bank əməkdaşları adətən tələb olaraq onu keçirirlər, amma digər təşkilatlarda elə bir tələblər ildə bir dəfə olsa böyük şey, yaxşı praktikadır. Mənim bir dənə də sualım olacaq, yəqin sonra keçərik zaldan olan suallara.
Mikroservis, sorry, buyur. Security ilə bağlı bir şey də demək istəyirəm praktikadan, çünki bu real bir кейsdir. Yəni korporativ idarəetməyə uyğun olaraq security komandası, infosec komandası adətən IT komandadan ayrıdırlar və bir blok kimi yəni işləmirlər təbii ki. Və onların öz prosesləri var. Misal üçün IT-nin, digitalın öz prosesləri var və nəticə etibarı ilə nə baş verir? Misal üçün IT və yaxud digital komandaları, onlar agile metodologiya ilə işləyirlər, infosecurity komandası və bu real bir keysdir, yəni bizdə olan bir keysdən danışıram. Onlar adi bir prosesdən gedirlər və burada da belə bir problem baş verir ki, misal üçün orada 4, 5, 10 nəfər işləyir, burada 100 nəfər işləyir, onlar bottleneck kimi olurlar, düzdür? Və nəzərə alsaq ki, bu ekspertiz bu ekspertiza əsaslı olaraq o tərəfdə olur, infosecurity tərəfdə olur. Bu ekspertiza sən hətta training etsən də belə, bütün automation-ı da qursan da belə, yenə də bu ekspertiza, you have the lack of this expertise in your team. Misal üçün, biz bu problemi necə həll elədik? Biz daxildə, yəni digitalın altında cyber security, yəni mini digital cyber security team yaratdıq, hansı ki, single point of contact'dır, infosecurity komandası ilə və eyni zamanda external partilərləndir. Misal üçün, external penetration test, black box testləri üçün. Və bunun səbəbi nə oldu? Fərqli squadlar, fərqli mühəndislər, fərqli məhsullar üzərində işləyirlər və pentestə göndərilir daxili pentestlərə. Pentest report gəldi, hansı bir problemlər çıxdı. Fine, bu fix olundu. Bir neçə müddətdən sonra başqa bir squad və yaxud tribe başqa bir məhsulun üzərindən işləyirlər və baxmayaraq ki, onlar digitalın tərkibindədirlər və baxmayaraq ki, onlar bir-biri ilə on daily basis danışırlar, eyni bir problemləri, eyni bir səhvləri eləyirlər. Və burada single point of contact bu tərəfdə, yəni IT və yaxud digital tərəfdə çox vacibdir ki, o bir dəfə artıq baş vermiş problemləri və findingləri digər bir komanda yoldaşlarını düzgün bir şəkildə communicate edib, onlardan tələb etsin ki, təbii ki, maarifləndirmədən sonra ki, bu problemlər yenidən olmasın. Çünki nəticə etibarilə bu time to market-ə təsir edir. Yəni, bunu sadəcə paylaşmaq istəyirəm. Maraqlı experience-də əslində, Vasif müəllimlə danışmaq lazımdır. Bir dənə belə sualım olacaq, yekun sualdır. Mikroservis arxitekturası gəlir, çıxardır komandanın böyüməsinə. Böyük komanda digər problemlər yaradır təşkilat üçün. İdarəçilikdir, proseslərdir, adamların axınıdır, adamların cəlb olunmasıdır və s. Sizin praktikanızda bu problemlərin öhdəsinə necə gəlmişsiniz və yaxud da ki, bunu problem sayırsınızmı? Saymırsınızsa, okey, amma sayırsınızsa necə bunun qarşısını almışsınız? Hansı experience olub ki, komandalar genişlənib, artıq idarəçilik formatı dəyişilməlidir, leadership praktikalar başqa olmalıdır, bu tasklar eləmək lazımdır, artıq keçmişdə qalıb, komandanın özü artıq müəyyən proseslərə girişməlidir. Necə tətbiqat eləmişsiniz komandalar daxilində eləmişsinizsə? Mən cavab verim. Mən son 5 ildir elə davamlı bu problem olduğu kimi buna düşünürük ki, nəyisə dəyişmək lazımdır. Mənim yadımdadır period harda ki, team 5 nəfər idi, sonra 15 nəfər, sonra 20 nəfər, 30 nəfər və dəyişik getdi 100-dən artıq və hər periodun özünün challenge-lar var və biz deyirik ki, bax, indi bu problemi solve eləmək lazımdır. Sonra o rahat fokuslanıb o birisi işlə məşğul olacaq. Amma bu reallıqda belə olmur və mən onun adını ümumiyyətlə problem qoymazdım. O business as usual-dur və bu, belə deyək, leadership-in job description-ıdır ki, komanda böyüdükcə çıxan problemləri klassify edib, onların hər birinin effektiv həll olunmasına görə tədbirlər görmək. Və əfsuslar olsun ki, bu belə bir kitab yoxdur ki, sən baxıb ona uyğun hər yerdə onu tətbiq edəsən. Daha çox biz hamında agile deyirik. Agile-ın özünün, agile bir fəlsəfədir də. Onun özünün altında çoxlu istiqamətlər var, hansı ki, onlar da Azərbaycan reallığına və Azərbaycanda olan hər bir konkret təşkilata adapt olunmalıdır. Ona görə burada o silver bullet axtarmaq deyil, konkret çıxan problemlərin solution üçün, yəni hazır olub onları bir-bir həll eləməkdir. Belə bir, yəni bu
ayrılmış reallıq bir müvəqqəti olan bir problem deyil. Nə qədər ki təşkilat var, indiyə qədər də o problemlər olub, indidən sonra da olacaq. Komandalar böyüdükcə, biznes zadaçalar artdıqca yeni challenge-lar çıxacaq və bu challenge-ları bir-bir ayrı-ayrılıqda fokuslanıb həll etmək lazım olacaq. Ona görə bu real case-ə gətirsək, yəni komanda artdıqda nə etmək lazımdır? Əsas olan prinsiplər var, onları saxlamaq lazımdır. Bu span of control-dur ki, leadership idarə elədiyi adamların bir-birinə, hər birinə tət-a-tət vaxt ayırmağa tapsın. Yəni struktur onu imkan verməlidir. İkinci hissə odur ki, əgər bizim də agile mühitdən danışırıqsa, cross-functional teamlər olsun, hansı ki, objektivləri set olsun, yəni deyək, bayaq dediyimiz kimi, 5 nəfəri, 7 nəfəri bir team varsa, onun bir məqsədi olsun, bir və ya bir neçə də bir ümumi məqsəd olur, altında fərqli KPI-lər ola bilər. Yəni, bütün team, fərqli funksiyonlar bir məqsəd istiqamətində geçsin. Bu təməl prinsiplər qorunarkən, artıq reallıqda verilən qərarlar dəyişilə bilər. Əsas odur ki, bu prinsiplər qoyulsun və adam sayı artdıqca bu business as usual tasklarda həll olmalıdır. Xırda əlavə eləyim. Deməli, əslində, məncə istənilən şirkətdə həm monolit var, həm microservice var. İstənilən şirkət başlayıb monolit. İstənilən şirkət deməkdə, yəni yaxşı bir ondan yuxarı şirkət, istənilən şirkət başlayıb monolitdən. Bizim özümüzdə də core banking sistemləri istənilən bankda monolit sayılır və yeni yazılanlar hamı çalışır ki, mikroservis yazsın. Amma bununla belə həm monolitin, həm mikroservisin özünə uyğun challenge-lar var və bunlar, yəni Vüsal demiş, problem yox, challenge adlandıraq. Yəni bir həll olunası məsələ tiplidir və düşünmürəm ki, core bank, deyək ki, monolitin problemləri daha asandır, mikroservisin problemləri daha çətindir deyə bir yanaşma var. Sadəcə bizim hər bir uyğun sistemdən uyğun işləmə metodikamız və proseslərimiz və kulturamız olmalıdır. Amma bir məsələdə, misal üçün, razılaşmaq olar ki, mikroservis tətbiq etdiyin zaman sənin yeni gələnlərin daha tez onboard ola bilər məsələyə, nəinki monolitdə. Amma onboard olandan sonraki hissədə bəlkə də monolitə aparmaq daha asandır deyərdim. Burada yəni sistemdən, yanaşmadan, kulturadan çox şey asılıdır. Bu qədər. Əlavə edim onun üstündə. Bu microservisi ümumiyyətlə başlayandan qabaq o fundamentals olmalıdır. Məsələn, əgər kompaniyada agile practices yoxdursa, microservice value göstərməyəcək sizə. İkincisi, DevOps olmasa, microservice value görməyəcəksiniz. Çünki əgər deployment 5 gün çəkir, nəyə lazımdır microservice? Value olmalıdır. Bu fundamental olmalıdır, agile and DevOps. Başqa biz dəyişik etmişdik shift'ə. Adasa 1 il, 5 ay qabağından. Auditoriyadan sual soruşmaq istəyirəm. Ümumiyyətlə sizin kompaniyada testdə QA var. Əlini qaldırın, zəhmət olmasa. QA testdə olsa, ümumiyyətlə kompaniyada var. Deməli, belə, shift'da QA yoxdur. Zero QA. Yalan danışmıram. QA arkadaşlarımızın qulağından ıraq eşitməsini. Deməli, biz nə yaratmışıq? O approach, shift left approach adlanır. QA ownership, move to engineers and developers. Oxuya bilərsiniz internetdə, o çox populardır indi. Bizdə 210 dənə microservice var, gündə 6-7 dənə deployment olur. With combination with SRE and shift left approach, bizdə testerlər yoxdur. Bizdə yoxdur stage in development, in planning, in QA. We don't have in QA. It goes straight away to deploy. Başqa bir böyük topikdir. Sonra danışarıq. By the way, bizdə də QA yoxdur. By the way, bizdə var. Məhz əslində biz, yəni bizdə unit testlər, automated testlər mühəndislər tərəfindən yazılır. Lakin compliance baxımından bu bizə, yəni auditdən,
yəni internal auditin findingi, yəni QA komandasının olması. Bu əslində bu böyük bir problemdir. Niyə görə? Çünki adətən böyük bir enterprise şirkətlərdə bu yeni yanaşma tam klassik bir yanaşma ilə bir-birinə yəni clash of the cultures və bununla da sən nə cürsə yaşamalısan, buna bir vaxt lazımdır. Və əslində mənim yanaşmam bu idi ki, okey, fine, gəlin QA-yi quraq, əlavə bir kostdur, baxaq görə o özünü necə görsə də və hər şey metrikslərə uyğun olaraq yoxlayaq. Yəni nə qədər, yəni bizim məhsullarımız daha keyfiyyətli oldu. Və əgər keyfiyyət baxımından biz daha çox, yəni əlavə bir advantage əldə etməsək, amma cost baxımından biz daha çox costa malik isə, gəlin onu reduce eləyək. Yəni təbii ki, reduce etmək, insanları reduce etmək yox, həmişə yəni insan resurslara tələbat var bizdə də, ona görə də biz onları daha digər bir skopa da keçirdə bilərik. Leadershiplə bağlı bir əlavə deyim Vüsalın sözünə, əsasən o span of control məsələsinə biz nəyi tətbiq elədik? Nəzərə alsaq ki, insanlar fərqlidir. Nəzərə alsaq ki, böyük bir komandalarda fərqli xarakterlər var. Nə qədər adam var, o qədər də psixoloji portretlər var. Bu da normal bir şeydir. Adətən belə olur ki, işçilər hər hansı bir tayerdə olan line manager'a tam da olaraq bütün problemləri, bütün challenge-ları demirlər. Və bu da əslində insanın psixologiyasıdır. Bu normal bir şeydir. Biz nəyi tətbiq elədik? Counseling prinsipi, konselor. Və konselor prinsipi nə deməkdir? Hər 3 aydan bir biz fərqli komandalardan daha belə deyim, məchur bir insanları seçdik və o məchur insanlar digər bir komandaların, fərq eləmir bu engineerdir, product owner'dır, scrum master'mı, data analitikmi, fərq eləmir. Yəni onun belə deyim, knowledge profile heç bir əhəmiyyəti daşımır. O, bu komandalardan konselor və konseli mitingləri aparır, tet-a-tet mitingləri, harada ki, onlar bir-birinə ürək açırlar, yəni bütün olan problemləri danışırlar və bu obyektivliyi qorumaq üçün super bir tooldur əslində. Çünki bütün bu konselor metodologiyasını biz tətbiq etsək, yəni tətbiq eləsək, birbaşa bu konselorlar gəlirlər artıq, yəni misal üçün daha high level hierarxiyada olan bir direktora məlumatı verirlər və sən artıq fərqli point of view-dən situasiyanı görürsən. Və bu da o span of control-a əlavə bir qatqıdır əslində. Bu qədər məndən. Anar, çox sağ ol. Mən istəyərdim zaldan da suallar eşidək, vaxtımız qısa olduğundan. Kimin sualı varsa. Səs. Salam. Siz dediniz ki, yəni məsəl üçün Eldar bəy dediyi kimi, yəni monolit o qədər də pis deyil, yəni. Mən də bir dənə Amigos kolu izləyirəm, məsəl üçün o bir videosunda deyirdi ki, yəni monolit o qədər də pis bir şey deyil. Məsələn, onların da öz bir startup, öz proyektləri var. Onlar birinci monolitlə başlayırlar. Bir müddət keçdikdən sonra görürlər ki, microservisesdən istifadə eləsək biz daha çox irəliləyə bilərik. Yəni bu sayədə microservisə keçiblər. Ya da məsəl üçün Amazon Prime Videos microservisdə işləyən zaman gördük ki, yəni maliyyət 90% çoxdur və onları qatdığı xeyirdə çox vacibdir. Təzədən monolitə qayıtdılar. Yəni bu keçidlər ümumi sizə, yəni banka və ya bir startupa və ya bir şirkətə nə dərəcədə təsir eləyir bu keçid etmək? Komandanı dəyişmək olsun ya da yeni biliklər qazanmaq olsun. Bu arada məlumat versə sevinərəm. Maraqlı sualdır. Mən əslində monolitə vəskarıyam, amma opozisiyadayım. Ona görə ötürürəm mikrofonu. Bu çox sağ olun suala görə. Bunun ümumiyyətlə mənası biz gördüyümüz, yəni texnoloji injinerlər, mühəndislər, security hamısının mənası gəlir business value əldə eləməkdə. Ki, istənilən təşkilat hər hansısa bir dəyər yaradır müştərilər üçün ki, bunun əsasında həm müştəri dəyər qazansın, həm də təşkilat maddi, deyək, profit qazansın. Yəni, bu təməl prinsip budur da. Yəni, biz Kubernetes qursaq da, mikroservis yazsaq da, SOA arxitekturası edəsək də, bu sonucda hansısa biznes məsələni həll eləməlidir.
Ona görə məsələn siz deyən ki, o monolitlə başladı, sonra mikroservisə keçdilərdi, mənim fikrimcə çox məntiqlidir. Əgər biz deyək hər hansı bir startap olaraq bir hipotezanı test ediriksə, invest eləmək ki, gəlin böyük infrastruktur qaldıraq, mikroservis desə yazaq, bəlkə də sabah ona heç ehtiyac olmayacaq, bəlkə də çox da feasible olmaya bilər. Ona görə o verilən qərar birbaşa asılıdır biznesdən və bunun ən böyük təsiri kostdur. Ola bilsin ki, hansısa təşkilat qərar verdi ki, biz keçirik, deyək, mikroservisə, onun dərindən analiz eləmədən ki, business value nədir, bunun ən pis nəticəsi nə ola bilər? Böyük təşkilatlarda bu milyonlarla kost ola bilər. Hansın ki, axırında biznes heç nə əldə eləməyəcək. Çünki indi hamımız bilirik ki, engineering resursların, yəni human resursların qiyməti istənilən təşkilat üçün böyük bir xərcdir. Və o təşkilatlar hansı ki, bu xərci investisiyaya keçirə biləcək, onlar uzun müddətli perspektivdə daha çox kompetitiv, daha çox gəlir əldə edəcək. Yəni nə qədər effektiv biz o insanların vaxtını istifadə edib təşkilat üçün dəyər əldə edə biliriksə, ən kritik qərar vermə nöqtəsi budur. Ona görə biz qərar verəndə ki, monolitdən mikroservisə, mikroservisdən monolitə, orada business value-nu eləmək lazımdır. Ola bilsin ki, hansısa hissələrdə keçid pis olmazdı, amma monolitlə də davam edib təşkilat öz gəlirini əldə edə bilirsə, bəlkə də onun için eləməyə ehtiyac yoxdur. Ona görə burada belə bir şey var idi Forbes-da, every technology decision is a business decision. Artıq bu decisionlar sırf texnoloji, deyək, circle-larda verilən decision olmalı deyil, o birlikdə verilməlidir. Yəni mənim fikrimcə əsas o anada qeyd elədik kimi cost-benefit məsələsidir. Yəni biz ondan həqiqətən nə əldə edəcəyik? Cost-benefit'in məsələn, əgər startupdırsa, mən deyən ki, panasiya deyil ki, birbaşa mikroservis yarada hər şey üçün. Çünki mikroservislər ucuz deyil. Onun kostu var. Onun development kostu var, onun infrastructure kostu var. Öz value'su var. Value'su maintainability and speed to market, of course. But balaca timdirsə, balaca startupdırsa, straight away microservice keçmək üçün business values tapmaq çox çətindir. Əgər 5 nəfər startupdırsa, it's okay to have monolith. Balaca bir trick verəcəm sizə, çünki məndə də şirkət var, startup şirkətdir, 6 nəfər proqramist idi orada. Bizdə cəmi 5 dənə microservice var. Biz istəmirik ki, onun çox olsun, çünki infrastructure cost var orada. Balaca bir trickdir, o ümumiyyətlə monolith içində kodun üzərində işləyəndə onu microservice kimi yaratmaq olar. Microservice kimi, but without moving to microservice itself. It's about the bundle logic inside of code in a way that if you want to move it tomorrow, you can easily do it. It's called code decoupling without the code itself. Məsləhət edirəm onu oxuyun, code decoupling. Bir dənə misal yadıma gəldi. Azərbaycanda bir şirkət var, yəni adını deməyim. 2017-ci, 18-ci ildə yaradılıb, IT şirkətidir, startup kimi yaradılıb. İndi yəni prinsipcə çox tanınmış bir şirkətdir, onların bir flagman bir məhsulu var. Bu şirkət gündə 1.500.000 transaksiya keçirdir özündən və bu real-time transaksiyalardır. Siz sorsanız onların leadershipindən ki, sizdə mikroservis arxitekturasıdır, deyəcəklər ki, hə. Amma real olaraq o mikroservisin arxasında PLSQL bir kod işləyir, hansı ki bu 1.500.000 transaksiyanı icra edir. Yəni mənim sözüm nədir? Və by the way biznes üçün bu, yəni biznes öz, yəni belə deyim də, özün qarşısında qoyulmuş hədəflərinə çatır. Yəni biznes üçün heç bir neqativ bir təsiri yoxdur və scalability baxımından onlar heç bir problemi indi yəni yaşamırlar. Gələcəkdə bəlkə bu problem olacaq. Amma yəni bu misalı niyə görə gətirdim? Çünki burada yenə də o cost benefit məsələsi. İkinci məsələ budur ki, hər şeyə biz mikroservis deyəndə real olaraq bu mikroservis demir ya yox, bu böyük bir sualdır. Çünki fərqli şirkətlər, hamı bu trend is your best friend, hamı mikroservisdən danışır. Bu trend
bir neçə il bundan qabaq, bir 5, hətta 7 il bundan qabaq başlayıb. Amma reallıqda, real praktikada biz onu görürükmü ya yox, bu da böyük bir sualdır. Və reallıqda bu mikroservis sadəcə böyük bir backendin bir wrapperi kimi, fasad bir servis kimi olur. Yəni, bu pisdirmi ya yaxşıdırmı? Burada yəni, judgmental bir cavab vermək istəmirəm. Amma reallıqda məncə we shouldn't do the technology for the sake of technology. Vüsalın sözünə to complement to what Vüsal said. We should do the technology for the sake of business. Və harda real olaraq monolit lazımdırsa, elə orada da monolit olmalıdır. Harda mikroservislər lazımdır, orada mikroservislər olmalıdır. Harda REST olmalıdır, REST. Harda gRPC və s. Yəni, bu həqiqətən hər bir кейsə uyğun olaraq seçilməlidir. Çox sağ olun. Digər suallar varmı zaldan? Yəni, xırda əlavə edeyim, İlqar, üzr istəyirəm. Bu mikroservis monolit seçimindən danışdıq, amma bu tək mikroservis monolit məsələsi deyil. Misal üçün, startup şirkətdə biz mikroservis monolit qərarını verə bilərik çox düzgün. Amma daxildə bunu gəlin yeni proqramlaşdırma dili çıxıb, qoda yazaq, kimi yanaşmalar, hansı stackin istifadə olunması, hansı database'in istifadə olunması belə sizin startupın uğurlu və ya uğursuz olması taleyini həll edə bilər, belə deyək. Ona görə hər bir texnologiya seçimi, tək mikroservis monolit seçimi yox, hər bir texnologiya seçimi uyğun biznesin qərarına sonda gəlib bağlanmalıdır. Bu günləri Go çıxdı, gəlin Go-da yazaq, tipi, əgər komandada heç kim Go bilmirsə, bunu eləmək risklidir. Əlbəttə, bu mümkündür, yaxşıdır, amma həmin zaman üçün uyğun qərar deyil bəlkə də. Bir dənə də sual var idi o tərəfdən. Mənim sualım, monolitdən mikroservisə keçid zamanı database-lərin qurulmasıdır. Bildiyimiz kimi, əsas tələb database per service yanaşmasıdır. Bu zaman database-lər arasındakı relationlar necə həll olunur? Yəni, deyək, customer service var və order service var. Bunlar arasında bir relation olmalıdır. Bunu necə həll edirsiniz? Buna xırda cavab vereyim, az-maz çox detallı girməyəcəm. Əslində, o problem bizdə də var idi ki, bəs, okey, biz mikroservis yazırıq, lazım olanda nə edirik? Mikroservis yanaşması servislər arası inteqrasiya ancaq API üzərindən baş verə bilər. Bu rulu qəbul eləsək, avtomatik o deməkdir ki, bir servis digər servisdən hər hansı bir məlumat almaq istəyirsə, o həmin servisin API-na müraciət etməlidir. Burada API REST ola bilər, gRPC ola bilər, fərqli integration ola bilər, API ola bilər, belə deyək. Amma database-lər özləri öz aralarında heç bir halda inteqrasiya olmamalıdırlar. Səbəb nədir burada? Hər hansı bir mikroservis database strukturu dəyişən zaman sənin servisin, sənin o həmin servis üzərində qurduğun abstraksiya artıq qırılmış olur. Ona görə mütləqdir ki, o ayrılsın. Gələk o məsələyə ki, ehtiyac olurmu? Bizim кейsdə mən deyərdim ki, bir o qədər ehtiyac olmur. Yəni, əgər API-lər öz aralarında servis səviyyəsində inteqrasiya olunubsa və API səviyyəsində öz sorğularına cavab ala bilirlərsə, database səviyyəsində buna ehtiyac olmur. Bəlkə də reporting nöqteyi nəzərdən sual verirsinizsə, reporting üçün bu database-ləri başqa yerə köçürdüb, reporting nəticələr əldə eləmək olar bunun üzərindən. Amma yenə də database-lər öz aralarında inteqrasiya olmaması məsləhətdir. Məsələn, siz qeyd edədiniz, accounts var, orders var. Bildiğin kimi API üzerinde işleseniz, orders için microservice olmalıdır, account için microservice olmalıdır ve combination logic, merge logic başka servis olmalıdır. Yani ki logic servis olmalıdır orada. API üzerinde işleyende decoupling, database decoupling daha asan olur. Çox sağ olun. Buyur Anar. Bir şey sadəcə qeyd edeyim Rəşadın dediyinə. Əslində bu API-nin inteqrasiya, yəni 99 case, yəni caselərin 99%-ində istifadə olunur. Amma elə caselər olur ki, sən misal üçün məhz o ana mikroservisi yükləmək də istəmirsən. Bu halda misal üçün nə məntiqə uyur? Sən Kafka'ya yaza bilərsən, başqa bir servis, başqa bir domaində olan bir servis onu oxuyur, öz database-inə yazır ki, o məlumatı daimi istifadə edirsə, bu elə bil ki, sənə də kömək eləyir ki,
o domendə olan mikroservislər daha az yükün altında istifadə olunsun. Yəni bu yanaşmada mümkündür. Yəni yenə deyirəm, bu əlavə bir kompleksitiya lazım olsa əgər bu kompleksitiyaya, yəni getmək olar. Çox sağ olun. Suallara görə, çox sağ olun cavablara görə məncə ayrılaq yavaş-yavaş nahara. Biz heç yerə getmirik. Panel iştirakçıları buradadır. Suallarınız varsa müraciət edə bilərsiniz. Sizin sualınıza cavab mən Cavidin workshopunu promote eləmək istəyirəm. O Patronic Cluster'ın üzərindən bir də Məhrəmlə bir yerdə bir workshop eləyəcək. Bəlkə orada da suallarınıza cavab tapdınız. Çox sağ olun. Çox sağ olun. Məncə yaxşı keçdi. Dəyərli qonaqlar, hal-hazırda biz nahar fasiləsinə ayrılırıq. Nahar fasiləsindən sonra isə ikinci mərtəbədə workshop sessiyalarımız olacaqdır.